Baş sponsor Batı Göz Klinikası. Hususi sponsor Medera Hospital. Sponsorlar: uzman urolog Bahtiyar Hüseynov, nevropatolog Jale Garayeva, Slippers Uşak Bezi, Zob Hekimi Xəqani Həsənov, Gəncə İstanbul Genetics Klinikası, Ayten Sonsuzluq Mərkəzi, oftalmolog Cərrah Gülşən Dikmən, regeneratif tip kök hücre mütəxəssisi Ayten Aliyeva, travmatolog ortoped Cərrah Mahmud Bilir, İlğım Ədviyyatları və nömrə 1 Psixologiya Mərkəzinin təqdimatında Səni Axtarıram başlayır. Xaricdə yaşamaq arzusu ilə ölümünə imza atdı. Arzularını yazıbdı. Maşın, ev, telefon, ən bahalısından xarici ölkəyə getmək. 16 yaşlı qızın İsveçdəki hekayəsi. İsveçə Stokholm şəhərinə o gedən getdi. Deyib ki, onun hətta meydin ona verməyəcək. Mənə qızımın üzünü göstərmədilər. Mən atasından imdad istəyirəm. Həyatı paramparça olan Şəbnəm. Amel, mənim balamı sənin sifarişinlə Elvindən Aygün öldürüb. Şəbnəm öldürülüb, yoxsa intihar edib. O heç var intihar eləməz. Mən indi sizə bir sənət verəcəyim. Səni Axtarıramın araşdırması hər kəsi göz yaşına boğacaq. Elvin bu kariyat bayaq atıyor. Bəsə, əsəmək ola bir kisə üstü Birazdan Səni Axtarıramda. Salam, xoş gördük əziz tamaşaçılar. Hər kəsi salamlayıram. Gözəl bir həftə diləyirəm sizə. Amma mənim həftəm bugün kədərli başlayır. Bugün həftəyə kədərli notlarla başlayıram əziz tamaşaçılar. Şəbnəm, həftələrdir ki, burada böyük bir mücadilə veririk. Şəbnəmin gündəliyində sətirlər vardı ki, atası ilə bağlı. Mən o sətirləri heç vaxt unutmadım. Hətta onu danışarkən ürəyim ağrıyır. Onun ən sevdiyi atası olur. Gündəliyində də ən çox atası və bacısından yazır. Atam mənim arxamdır. Büdrəsəm əlimdən tutanımdır. Ölsəm tabutuma girənimdir. Səni çox sevirəm ata. Məni tək qoyma. Bugün Şəbnəmlə danışacağıq dostlar. Hər kəs ekrana yaxın əyləşsin. Ölən yoxsa öldürülən Şəbnəm. Həftələrdir atası, anası onun üçün böyük bir mücadilə verdi. Son nəfəsində ola bilər atası köməyinə çatmayıb. Tabutunu çiynində daşımayın. Amma bugün o tabut onun çiynində daşınacaqdır. Sə
səbirli ol. Şəbnəm vətəndə də əz tamaşaçılar. Aşka düşən Mənə bir şeir gəlmişdi. Mən bilmirəm o burdamı? Gətir mənim telefonumu. Bugün Şəbnəm vətəndədir, Şəbnəm gözləyənlər. Səni axtarıram Şəbnəmi, vətəninə qovuşdurdu Elvin və Aygün. Mən sənə demişdim axı. Qələmimi qırıb ataram. Demişdim o sözü. Fəzilə xanım, böyük bir mücadilə verdik. Diqqətlə ekran qarşısına əyləşin. Bir az sonra görüntülər. İsveçdən o məzar necə köçürüldü? Anbaan sən axtarramda izləyəcəksiniz. Anbaan o qəbrin açılmasından tutulmuş. Hava limanına gəlişindən tutulmuş. Nə az, nə çox. Bir həftədir bununla uğraşırıq, əziz tamaşaçılar. Bir həftədir... Savaşdayıq, mücadilədəyik və həftə sonu Şəbnəmin tabutu vətənə gəldi. Nələri demişdi Fəzilə xanım bizə? Qızım Şəbnəm Axsu şəhərində anadan olmuşdur 99-cu il 8 mart günü. Şəbnəm uşaqlıqdan iki qızdan çox fərqli olub, çox. 5-ci sinifdə bacısının xatirə dəftərinə belə yazmışdı ki, bacı məni unutmayın, mən xaricə gedəcəm və bu xaric mənim sonum olacaq. Qızım İsveç adını eşidən kimi on çox belə getmək istədi, amma çox səhv elədik, verdik. 2015-ci ildə toyla, düğünlə, adətən nənəmizlə qızımı yola saldım İsveçə özəllərimlə. Biz sağollaşanda heç elə bil, bizlə sağollaşmaq belə istəmirdim. 2016-cı ildə Şəbnəm ana oldu. Dünyaya oğul evladı gətirdi. 2021-ci ildə, aprelin 15-də Şəbnəmlə danışdıq. 18-də Şəbnəmin ölüm xəbəri gəldi bizə. Heç cürə inana bilmirdik ki, Şəbnəm ölüm. Mənə qızımın üzünü göstərmədilər, qızımın meydin göstərmədilər. Mənə boş torpaq göstərdilər ki, qızın ölüb. Qızımın ölümü ilə bağlı elə bil ki, o ailə ssenari qurmuşdu. Hərə bir söz danışırdı, hərəsi bir söz. Biri deyir, gölə atdı, biri deyir, dərmandan, biri deyir, hamamdan qaçdı, biri deyir, qapıdan getdi. Ona görə inandırıcı deyil Şəbnəmin ölümü. Qızımın yoxluğunda ər və qaynanasını günahkar bilirəm. Qızım Şəbnəm... Bütün bunlar burada oldu, əziz tamaşaçılar. Əslində onlar Şəbnəmin məzarının Azərbaycana köçürülməsi üçün bura gəlmişdilər. Amma bura gələndən sonra nə dəhşətlər yaşandı, bir bilsəz. Ondan sonra bütün ailə qalxdı ayağa ki, qızım intihar etməyibdi. Onun həyat yoldaşı İsveçdə olan Elvin. Yəqin ki, onu da xatırlayırsınız. Onun danışıqlarını da xatırlayırsınız. Bir daha xatırlayın. Bütün bugün özət olaraq keçəcəyik. Və bir az sonra canlı bağlantıda Şəbnəmin tabutunun gəlişini izləyəcəksiniz. Canlı-canlı biz bağlanacağıq. Amma indi... Onları izləyin.
Elvin, necə olubdu ki, Şəbnəmin intiharı ilə bağlı nə məlumatlarınız var? Bu qız niyə durduğu yerdə evdən gedib intihar edib? Hansı şəkildə, hansı şəraitdə intihar edib? Bu hamısı boş şeylərdir hamısı. Yəni, qız intihar etməyib? Xeyr. Öldürmüsünüz? Xeyr. Yaşayır bəlkə, bəlkə ana doğru deyil, onun qızı yaşayır. Bəlkə evdən qaçıb, bəlkə nəsə bilirsən Elvin, bəlkə kömək eləyəsən sən. Səsiz gəlmədi, indi yaşayıram. Necə, ana necə? Deyirəm ki, bəlkə evdən qaçıbdı. Anası deyir ki, mənim qızım ölməyibdi. Mən sizə sual verirəm, hansı şəkildə deyirəm, intihar edib, deyirsiniz, yox. Qətlə yetirmişsiniz, deyirsiniz, yox. Deyirəm, evdən qaçıb. O Allahın rəhmətinə gedibdir. Allah rəhmət eləsin. Hansı şəkildə rəhmətə gedib? Necə olub rəhmətə gedib? Hansı şəraitdə? Su kənarında olubdur. Su kənarında. Gecənin hansı saatlarda? Bəlkə suya yıxılıb, bəlkə kimsə atıb, nə bilgiləriniz var? De, bir anası deşitsin, tamaşaçılar deşitsin. Demisən ki, o anaya ki, güya sizi qovublar oradan, güya ki, bizim adamlarımız var, təzik edəcək. Mən də onu sənə buradan deyirəm ki, heç kəs təzik edə bilməyəcəkdir. Mən ondan sonra qələmimi sındırıb gedərəm harasa. Evinizdə dayınızın həyat yoldaşının istifadə etdiyi dərmanlar vardı, sakitləşdirici dərmanlar. Şəbnəm o dərmanlardan... Benim evimin sizin bu mövzuna heç bir alaqası yox. Tapılanda üzündə hər hansı bir iz, yara, belə şeylər var idimi Şəbnəmin? Gələrsiz. Elvin bəy, yeni il gecəsində bacınız, həyat yoldaşı və Nərgizlə bərabər olmuşsunuz. Bu doğrudurmu? Hansı ki Şəbnəm bütün bunları bilib, çox böyük depresiyaya düşüb, uşağını tələf edib. Bilməlisiniz, siz aradaydım, mən sizi açıq açıq, Rusiyadaydım, Moskvadaydım, kef eləyirdim. Həyat yoldaşı intihar etdiyi deyilirdi. Həyat yoldaşının öldüyü burada ata tərəfindən söylənilirdi. Ağır ittihamlarıydı, deyilmi? Qaynana çıxdı bizimlə telefon danışığına. Yəqin ki, indi də izləyirlər. Ekran qarşısına yaxın əyləşin. Səni axtarıram, bir az sonra. İsveçdə intihar edildiyi deyilən. Şəbnəmin tabutunu canlı-canlı sizə göstərəcək. Şəbnəm artıq Azərbaycandadır, əziz tamaşaçılar. Aygün xanım nələr demişdi. İzləyin. Bax, evdən çıxdı, xoş gələm xanım. Səhərsə 6-10 dəqiqə qalmır sübhəzdən. Mən ayıldım, gördüm hamamda suyun səsi gəlir. Gördüm oğlum da yerində, bu da yerində. Gördüm Şəbnəm yoxdur. Gəldim qapını gördüm. Demək, səhərə yaxın bu gedib gölə atıb özünü. Bəli, saat 6-10 dəqiqə qalmır. Andakı Şəbnəmin intihar etdiyi deyilir. Gördünüz nə dedilər? Meyit qamışın içindən tapılıbdır. Və 30 santim bir yerdə. Suya göndərə bilərik o kağızları. Orada yazılıb ki, İnsan suya çıxıb boğulub. Amma yazılmıyor səbəbi. Suya özü başı gizərləndi. Çünki mən anasına sizə deyirdim ki... Siz onu dediniz ki, səhərə yaxın yerində görməmişsiniz. Bəli, 6-10 dəqiqə qalmış. Yəni, gecə saat neçədə də yatmışdı? Gecə saat neçədə yatalı? Gecə 3-3 yarısı. 3-3 yarısı. Deməli, səhər tezdən də gedib görə. O gölün dərinliyi neçə santimetrdi? O göl dərin göldü. Onu dünən sizə hansı kimsə oxuyursa, hansı... Neçə metrdir? Siz demirdiniz ki, su buranızdandır. Həyatda oradan adam batmaz. Gedib çimirdik orada. Yaxşı, bu göldə batırsa, bu göldən necə olur qamışlığa çıxır bu meyit? Siz bax, göldə, yəni normal göldə batan adam, dənizdə batan batdıqdan sonra bunu su üzə çıxardı. Neçə saat sonra tapdınız, Aygün xanım? Saat 6-da 3-ə kimi hesablayın. Neçə saat ola bilər? 3-3-ə qalmışdı bu vaxtda. Həmən tapmayanda polis anlamı... Neçə saat oldu? Mənə konkret saat. 4 saat. Hə, yaxşı, 4 saat sonra tapdınız. Bunun bir tərəfi, üzbaşının bir tərəfi qıpqırmızı. Bədəndə, üzünün daha doğrusu. Bədəndə göm-göy, bədən göm-göy, müəyyən göy hissələr. Sizcə özünü atanda göldə daşa filan dəyibdir? Ay, xoş gedən panım. Bir dənə belə daş yoxdur o göldə deyilir. O bədənin, o çıxardan insan Azərbaycanlı.
özləri gəlməyi, özü birinci deyil Aygün xanım, mən suyun yanına getməmişim. Və birdən sən axtarıran bir araşdırmaya başlayır bu hadisə ilə bağlı. İsveç polisi bu işi aparan bütün şəxslərlə əlaqəyə keçir. Şahidlərin siyahısı gəlir polisin verdiyi sənəddə və orada kim çıxır? Həmən günü Elvin tərəfindən Şəbnəm itib bərabər axtaraq deyib çağırdığı dostu Aslan. Biz şahidlərin siyahısına baxırıq və bu şahidlərin siyahısında olan şəxsləri axtarmağa başlayırıq. Dördü də Elvinin öz qohumları, dayısı, anası, bir isə dostu Aslan. Aslana çıxırıq. Aslan da ilk dəfə bizimlə birlikdə şahidlər sırasında adını görür. İzləyək. Mənim üçün çox maraqlıdır. İlk sizə zəng etdilər ki, dərhal gəl, Şəbnəm yoxdur. Düzdürmü? Bəli. Siz gələndə sual verdinizmi ki, polisə məlumat verilib yoxsa yox, Şəbnəmin yox olması ilə bağlı? Biz gələndə ora polis yoxdur. Biz Şəbnəm rəhmətliyin cəsədini tapandan sonra mı polis gəldi? Yəni, qız yox olanda polisə xəbər verilməyib. Axtarıblar, meydi tapandan sonra polisə məlumat veriblər, şahid kimi də sənin adın yazılır. Mən də ilk ağlıma gələn, dedim ki, yoldaşım görə, dedim ki, gedə suyun kənarına baxaq, onlar da bizi qoymadılar. Dedi ki, biz baxmışıq, orada heç bir şey yoxdur. Biz göndərdik başqa səmtə, mən də yoldaşımla getdim, gedim meşələrin içində axtarıram, dedim belə, oralara hər yerə baxdıq da. Ondan sonra bir yarım saat keçmişdi, zəngərlər ki, burada tapsıqalarını tapmışıq, gəlin bura. Sizdən öncə onlar o gölə getməmişdilər? Yox, xanım, onlar dedi ki, biz ora baxmışıq, orada heç nə yoxdur. Baxmışıq. Baxmışıq demişdilər də, deməli. Baxıblar, bəli, bəli. Belə deyək, siz ora gedəndə onlar o səmtə sizi qoymadılar ki, biz ora baxmışıq. Düzmü anladın? Düzdür. Onlar oturmuşdu, o videodakı doğrudur, video çəkilən. Sonra mən 2 metr o binanın yanına, biraz önə getdim, baxdım ki, cəsədin kürəyi görsənəzə, qamışların içində. Aha, cəsədin. Hansı ki, o qamışlıq göranı yoxlamışdılar və sizə dedilər ki, orada yoxdur. Bəli, eyni yerdə onların olduğu yerdə, yəni deyiblər ki, baxmışıq, yəni o eyni yerdən də mən cəsəd çıxartdım. Hansı vəziyyətdə idi? Cəsəd hansı vəziyyətdə idi, Aslan? Cəsəd üzündə şeylər vardı, göyərtiləri vardı, qolunda, bədənində, bəzi yerlərində. Siz götürdüyünüz yerin dərinliyi nə qədər idi? Bilə bilərsiniz? Xanım, mən ora girəndə, bəli, bəli, o bugünkü kimi yadımdadır. Mən haradasa 25-30 santı suya girdim, cəsədi çıxartdım. Təsəvvüründə, 25-30 santında qız batır. Və itkisindən neçə saat sonra tapdınız? Yoxa çıxmasından neçə saat sonra tapdınız onu? Xanım, belə oldu ki, yəni bizi çağırandan sonra haradasa biri uzaq başı, bir saat yarım, belə bu vaxtda, yəni çox vaxt keçmədi. Bir saat yarım. Deməli, sizə də demişdilər gecə hansı saatda çıxıb? Demişdi ki, səhər 6-da çıxıb dedi. Evdə onlar dedilər eləncənə. Deməli, saat 6-da çıxıb. 6-da çıxıbsa, sizi də saat 3-də çağırdı. Siz neçədə ora çatdınız? Biz aradası dediyim kimi, 4-lə 3-ün arasında biz ora çatmışdıq. Yəni, bir 15-20 dəqiqədən sonra neçə saat keçib? 6 oradan, 4... 7 saat. 7 saat meyit özünü suya atan şəxsin, 7-9, bir gün ərzində çıxa bilər suyun üstünə. Heç vaxt çıxa bilməz. Neçə metr uzaqlıqda tapdın? Demək, haradasa 1 metr 50 ya da 2 metr məsafədə. 2 metr məsafədə. Bəli, çox deyildi. Ekspertizanın rəyində nə yazılır? Baxaq bir... Mövcud olan polis tədqiqatlarına məlum olmuşdur. Həsənova Şəbnəm çimərlikdən 20 metrlik məsafədə tapılıb. Bu da belə. Şahid kimi adı yazılan, şahid kimi adı yazılan Aslan belə şahidlik etməyib. İsveç polisi, Avropada baş verir bütün bunlar. O gölün qırağına qədər getdi, əziz tamaşaçılar. Həqiqətən o göldə batmaq mümkün idi mi? İzləyək. Ağacı görürsünüz, bir dənə tək ağacı bükülüb belə. O ağacın altında təəssüf ki, gəncəcik Şəbnəmin cəsədi tapılıb.
Aygün gəliblər, oturublar, yiyiblər, içiblər və Aygünün üşüdüyündən evə gedib. Bəzilər nə deyirsə, Şəbnəm gəlib evdən bura suya atlanıb, güya oradan və intihar olub. Mən də sizə suyun dərinliyini göstərirəm. İnsanlar, bax, nə yaxşı ki, mən bir içində gəldim. Bax, burada görürsünüzmü buranı? Və görürsünüzmü o buzu, hələ bunun üstü biraz qardı. O buzun altından heç bir metrə yoxdur aşağı. 50 santimetrdir. Qeyd edim ki, bu qamışlıq bu dəqiqə qarın altında qalıb. Görürsünüz, qarın altındadır. Və bu qamışlıq çox sıx olub. Burada cəsəd olmadığından birdən oğlan fikirləşib ki, qamışlığı əlimlə aralayım. Və əlini aralayanda qamışlıq qalındı. Aralayarkən cəsəd burada olub. Çünki bu qamışlıq bir yerdə olub. Kütlə. Qalın şəkildə. Qamışlıq aralayanda görüb pijamada cəsədini əli ilə çəkərkən baxın, özü də deyir, mən bu tərəfdən gəldim. Bax, görürsünüzmü? Burada su, bax. Bax, baxın da, ay tamaşaçılar. Cəsəd buradan tapılıb. 8 addımda və körpə uşaqlar ora qədər suda oynayır. Ondan da 50 metrə qabaqda. Heç kim batmaq şansı yox. Qızın cəsədi buradan tapılıb. Aprel ayının 17-si. Düz burada sanki kimsə gəlib onu qoyub qamışlığın arasına. Və mən sual verdim. Şəbnəm o cür sıx qamışlığın arasına girə bilərdimi kolluğun arasına? Deyir, heç cür sanki qamışlığı aralayıb qoyublar. Bu gəncəcik balamız, Şəbnəmimiz də əziz tamaşaçılar. Bu həftələr ərzində mən əslində, yəni, ürəyim ağrıyır mənim. Yəni, mənim belə deyək, o, sizə çatdıra bilmədiklərim var. Çünki çox həyəcanlıyam. Mən bunu başaracağımıza inanmırdım. Qarşımızda Elvin kimi bir maniya var idi. Amma gördüyünüz bu gəncəcik qız indi həyatda yoxdur. Onun çox böyük arzuları var idi. Balasını böyütmək. Onun çox böyük arzuları var idi. 5-ci sinifdə çəkdiyi bu şəklə diqqətlə baxın. Bunu 5-ci sinifdə çəkmişdi İsmaillıda. Atası ilə, anası ilə bərabər gedərkən çəkdiyi bir rəsimdir. Balaca ev, qamışlıq, quşlar, göl. Bu isə onun intihar etdiyi deyilən yerdir. Balaca ev, göl. Sadəcə fərq var. Fərq odur ki, orada yazdır, yaydır. Burada isə qışdır. Şəbnəmin də həyatı. Məni bağışlayın, Fəzilə xanım. Məni bağışlayın ki, mən Davudu anası ilə birlikdə hələ ki gətirə bilmirəm. Bugün Şəbnəmin sadəcə tabutu gəlir. Mən çox istərdim ki, Davud anasının tabutunu gətirsin. Mən çox istərdim ki, 5 yaşlı Davud vətənə anası ilə birlikdə gəlsin. Uşağını dəlicəsinə sevən bir ana heç vaxt balasını ayrı qoya bilməz. Bilirəm, indi Şəbnəmin ruhu narahatdır. Çünki qərib ölkədə balası qalıbdır. Orada bəlkə də biraz yaxın idi evladına. Amma indi çox-çox uzaqlardadır. Mən burada bir söz vermişdim sizə. Şəbnəmin məzarı bu ölkəyə köçürüləcəkdir. İlk verdiyim söz tutuldu. İndi sizə mən deyirəm ki, canımda can olduğu müddətcə Davudun gəlməsi üçün əlimdən gələn edəcəm. Çox sağ ol, xoş gələm, xanım, çox sağ ol. Şəbnəmin bacısı da buradadır. Gəl bura, qızım. Ən sevdiyi bacısı. Gündəliyinin hər köşəsində bacı, məni unutma. Bacı, məni unutma, bacı, məni tək qoyma. Bacımı çox sevirəm. Can. Sizi necə mi?
Sevgilim bir zamanda çok sağ olun. Biz arzularımızı açtırdın. Biz kavuşturdun. İlahi bu ne arzu? Ben şoktayım. Ben ne çekildi bak bile. Hiçine inanmıyorum. Şoktayım. Ben sizin ellerini bırakın. Çok sağ olun. Aman atanı tek koyma. Çok büyük bir mücadeleye çıkmışız kızım. Bu bizim ilk işimiziydi. Tabut vetene geldi. Bundan sonraki işimiz çok, çok ağırdı. Davud anasının vetenine gelmeliydi. Gel otur, gel, gel otur. Ve biraz sonra canlı bağlantı olacak aziz tamaşaçılar. O yolları Şebnem gelir. Anasına, atasına kavuşmak için. Emektaşlarımız biraz sonra canlı bağlantı. İkiyle yakın bir vakit geçir. Gəncəcik bir balamızın məzarı Azərbaycana köçürüb. Nə xoş mənim halıma. Şəbnəm artıq öz vətənindədir. Xaricdə yaşamaq arzusu ilə ölümünə imza attı. Arzularını yazıbdı. Maşın, ev, telefon, ən bahalısından xarici ölkəyə getmək. 16 yaşlı qızın İsveçdəki hekayəsi. İsveçə Stokholmlu şəhərinə o gedən getdi. Deyib ki, onun hətta meydin ona verməyəcək. Mənə qızımın üzün göstərmədilər. Mən atasından imdad istəyirəm. Həyatı paramparça olan Şəbnəm. Amel, mənim balam sənin sifarişinlə Elvindən Aygün öldürüb. Şəbnəm öldürülüb, yoxsa intihar edib. O heç vaxt intihar eləməz. Mən indi sizə bir sənəd verəcəyim. Səni axtarıramın araşdırması hər kəsi göz yaşına boğacaq. Elvin bu qarıya bayaq atıb. Mən bunu bir kisəstəm qozma. Birazdan səni axtarıram da. Xaricdə yaşamaq arzusu ilə ölümünə imza attı. Arzularını yazıbdı. Maşın, ev, telefon, ən bahalısından xarici ölkəyə getmək. 16 yaşlı qızın İsveçdəki hekayəsi. İsveçə Stokholmlu şəhərinə o gedən getdi. Deyib ki, onun hətta meydin ona verməyəcək. Mənə qızımın üzün göstərmədilər. Mən atasından imdad istəyirəm. Həyatı paramparça olan Şəbnəm. Amel, mənim balam sənin sifarişinlə Elvindən Aygün öldürüb. Şəbnəm öldürülüb, yoxsa intihar edib. O heç vaxt intihar eləməz. Mən indi sizə bir sənəd verəcəyim. Səni axtarıramın araşdırması hər kəsi göz yaşına boğacaq. Elvin bu qarıya bayaq atıb. Mən bunu etmək olub, bir kisəstəm qozma. Birazdan səni axtarıram da. Tökənlər, Şəbnəmin məzarını köçürdük. Çətin oldu bizim üçün. İzləyin İsveçdə hansı əziyyətlərlə. Çox, mənim üçün çox ağır dəqiqələrdir. Valideyn üçün də görün indi nə deməkdir. Görün indi Fəzilə xanım nə çəkir. Görün indi bacı nə çəkir. Görün o qızını qarşılayan ata nə çəkir. Qızını qarşılayan ata nə çəkir? Mən Şəbnəmin sözünü oxudum sizə. Büdürəsən, əlimdən tutarsan. Ölsəm, tabutumun altına girərsən ata. Məni tək buraxma. İsveçdə atan səni tək buraxdı, qızım. Amma vətənində səni qarşıladı. Tabutun altına çiyinlərini verdi bala. Rahat olardı.
ailə üzvləri ilə sağollaşıb, böyük arzu-xəyallarla tərk etmişdi vətəni. Bugün isə Səni Axtaramın verdiyi böyük mübarizədən sonra təəssüflər olsun ki, Şəbnəmin cansız bədəni vətənə gətirilir. Gəl, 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 səbirli olun, səbirli olun. Bağlantımız var mı? Bağlantımız var mı? Mən sizə hisslərimi ifadə edə bilmirəm, əziz tamaşaçılar. Üç gündür səfərlərdəyəm. Desəm ki, əgər bir saat yatmamışam, bəlkə də tamaşaçılar buna inanmayacaq. Mən xəbərin artıq Moskvada, aeroportda eşidəndə ki, tabut artıq vətənə yetişdi. Ona qədər, o qədər həyəcanlı idim ki, indi bilin ki, mənim səsim Şəbnəmə görə batmışdı. Stresdən. Moskvada mənim bağırtımı bəlkə də hava limanında hər kəs eşitdi. Bir tərəfdən göz yaşlarım idi. Gənc bir balamızın, qızımızın baxtsız ölümü idi. Digər tərəfdən 2 il sonra onun məzarının Azərbaycana köçürülməsi idi. İndi görüntü Şəbnəm artıq Şəbnəmi gətirən maşını görürsünüz. Mənə bir ana şeir yazmıbdı, Şəbnəmə yazıbdı. Validə Sultan, necə gözəl yazmışsınız bu şeiri, ay xanım. Əllərinizdən öpürəm, ürəyinizdən öpürəm. Siz necə gözəl bu ananın, atanın, bacının, qardaşın hisslərini tərənnüm etmişsiniz. Ana, mən gəlirəm, qarşıla məni. Ata, intizarda qoymadım səni. Gəlinlik paltarı əynimdə getdim. İndi qarşılayın kəfəndə məni. Ayrıldım sizlərdən bir durna kimi. Nə səmtim bəlli idi, nə məhəbbətim. Gəlinlik geysəm də bir gəlin kimi, dərk edə bilmirdim gələcəyimi. Axı, çox gənc idim, bəlkə də uşaq. Düşdüm arzularımdan necə də uzaq. Hamı qol götürüb oynasa da mən, sanırdım toy oyun, mənsə oyuncaq. Ata ocağından ayrılan canım, ana nələr çəkmədi qurbanın olum. Qərib, qürbət ölkədə axtarıb sizi, istədim quş olub yurdumda olum. İçimdə bir həsrət yaşadım burada, bütün arzularım puç oldu burada. Doyunca gəlinlik etmədim ki mən, balama ana da olmadım burada. Torpağa gömrüldüm bu gənc yaşımda. Durmadız anacan qəbrim başında, olmadı oxşuyub laylay çalanım. Ah, nə bəlalar varmış mənim başımda, nə qəzalar varmış alın yazımda. Ana, mən gəlirəm, qarşıla məni. Ata, intizarda qoymadım səni. Şəbnəm üçün milyonlarla tamaşaçımız gözyaşı tökdü. Şəbnəmə təkcə ailəsi ağlamadı. Şəbnəm təkcə Fəzilənin və Müşfiqin qızı olmadı. Evdə anamın, atamın və anam kimi, atam kimi müxtəlif evlərdə, ailələrdə, kəndlərdə, kəsəklərdə, xarici ölkələrdə, Rusiyada, Ukraynada, dünyanın hər bir yerindən minlərlə mesaj aldım. Xoşqədəm xanım. O ananın, o atanın gözyaşlarını silin. İndi hamınıza deyirəm, gözünüz aydın, gələn Şəbnəmdir. Şəbnəm artıq doğma vətənində, yurdunda bastırılacaq. Şəbnəm anasına qovuşur, əziz tamaşaçılar. Şəbnəm atasına qovuşur.
bacısına kavuşur. Bacısı deyir ki, mən söz vermişdim ki, ağlamayacağım. Götür mikrofonu. Mən ağlamayacağıma söz vermişim. Özümü sağlayacağım. Çünkü biz qalibik. Ona göre ağlayabilmərəm. Ama çok sağ olun. Sizin sayenizde. Çok sağ olun. Biz ona kavuşacağız. Ne olsun. Cansız ama kucaklayacağım. Toygun'u nece kucaklamıştın Aysan? Acaba nece bağırıma basmıştın ama? Nece mehribanıydı. Siz evde öyle bir yapıştık yok muydu? Kucaklığınız nece güzel geçti size. Onların uşaqlığı bir gözəl keçdi, mehriban. Heç kim bilməzdi ki, evdə uşaq var, heç kim. Bunlar o qədər mehriban idilər, o qədər sakit uşaqlar idi, sakit qızlar idi. Qonşular belə deyirdi, həqiqətən sənin uşaqların var. Heç kim inanmırdı. Onlar ailə quranda istər bu, istər Şəbnəm dedilər, ha bax çıxdılar, ha bax gördülər. İşte budur. Xoşbəxt olmaq üçün çıxdığın yoldan bəzən heç gözləmədiyin halda bu şəkildə gəlirsin. Yedildi həsrətsən bala, gəz öz vətənimə. İsveçə bağlanacaq. Bugün İsveçdə bizimlə bağlantıda olacaq, onlarla insan olacaqdır. Dostlar, mükəmməlsiniz. Sizə sonsuz təşəkkür edirəm. Sən axtarramı yalnız qoymadız, bizi yalnız qoymadız. Bu çarəsiz ailəni yalnız qoymadız, bizi utandırmadız. Havalimanından sənədim üçün ağlayaraq geri dönəndə indi açıb deyirəm, keçən həftə İsveçdə olmalıydım. Mənə Şəfəq xanım dedi ki, qorxma, sənin yerinə biz buradayıq. Sizə sonsuz təşəkkür edirəm. Siz mükəmməlsiniz. Siz mənim döyünən ürəyim, döyünən ürəyimsiniz. Hər birinizə adlarınız o qədər çoxdur ki. Və mən bugün bir daha əmin oldum ki, bu 13 ildə onun 2 ilini 1 manat qazanmadan sən axtarıma xidmət etdim. Sizin üçün. Hərdən küsürəm, hərdən bütün etdiklərimizi kimlərləsə qarışdıranda, kimlərəsə adına bizi, o sırasına bizi qoşarkən ürəyim parçalanır. Çünki sonuçta mən bir yazaram, mən bir jurnalistəm. 27 illik fəaliyyət, 16 illik qəzet, ictimai siyasi proseslərdən yazan biri kimi ağırdı mənim üçün. Küsürəm, deyirəm, hər şey bitsin. Amma sonra o deyənlərə bu cavabları verəndə o məni daha da güclü edir. Deyirəm ki, bax, budur 13 il sizə xidmət eləyən sən axtarıram. Budur. Qəbul etsəniz də, etməsəniz də, budur. Bəzən başara bilməyəcəyini başarandır sən axtarır. Hər halda, Elvin, sənə bir söz demişdim, qələmimi sındırarım. Şəbnəm doğulduğu yurda gedir. Anasına qovuşacaqdır, famil kişi. Aygün, xoşbəxtlik üçün onu aparmışdın İsveçə, 16 yaşlı qızı. Nə yazıq, Avropada yaşayıb, amma beynini dəyişməyən qadın. Budur mu Avropa? Mən Avropanı təhsil verən nə, sizlərin gedib orada daha irəli getməsini düşünürdü. Ola bilər də ana, ata 16 yaşlı qızı sizə ərə vermişdi. Amma sən,
Avropada yaşayan bir kadın kimi gelinini təhsil etmək istemedin mi? Çalışmasını istemedin mi? Axı sen Avropada yaşayırdın. İndi bir tabutu, sümüklerini, cesedini belə ailəsinə çox gördüm. Bu qədər əzab çəkməyə, həftələrdir bu qədər əziyyət çəkdik. Niyə? Nə pisliyi keçmişdi o balaca, o yazıq, o çəlimsiz. Baxın, görün, heç bu ərə gedənə bənziyir mi? Sanki 13 yaşı var, 16 yaşında hansı formada gedib selə də qalıb, böyümüyür. Nə inəmişdi sən? Ölmüşdü. Tamam, intihar etmişdi. Əzizim, meydini göndərəydin anasını. Nə idi o yazıq kızın günahı? Nə idi? Aileni, evladını itirmiş bir aileye üzr istemek için, üzr iste, kızının meydini verim diye bir düşünceye sahipsiniz. Yazıklar olsun. Hayatta kimse yaşattığını yaşamadan bu dünyadan köçmüyordu. Ve özde çok üzülürüm ki, yaşattıklarınız öz karşınıza çıkmır. Günahsız balalarınızın karşısına çıkır. Mən bugün Allah karşısında tek bir duam var. Allah balalarınızı hifz etsin. Allah sizin günahlarınızı öz karşınıza yazsın. O günahsız evladlarınızın, kızlarınızın, oğullarınızın karşısına yazmasın. Elvini çıkmak şartıyla. Şəbnəm artık Ayrbenin karşısında. Uzun ayrılıqdan sonra Şəbnəm vətənindədir aziz tamaşaçılar. 5 ildən sonra ana öz evladı ilə görüşə gedir. 5 il mi? Hələ çox. Çox təəssüf edirəm ki. Səbirli olun. Bir dəqiqə. Yavaş, yavaş. Bax, bax sən belə eləyərsən, kömək elə mamaya. Bax, xahiş edirəm. Xahiş edirəm. Səbirli ol. Səbirli olun. Lütfən səbirli olun. Bu qədər əziyyət, bu qədər mücadiləyə, bu qədər ananı, atanı incitməyə dəyərdim.
İnanın mənə danışmaq mənim üçün çox çox çətindir mənə danışmaq. Mən övladının qəbrinin ölkəyə köçürülməsinə, vətəninə köçürülməsi üçün sevinən analar gördüm, ata gördüm. Mənim üçün çox çətindir. Çətin oldu bizim üçün. Çox çətin oldu. Bağlayın, İsveçə bağlanaq. Mən sizə hisslərimi, mən həyatımda ilk dəfə sevinclə kədərin ikisinin bir arada olmasını gördüm. Kədərliydim, gənc bir balamız, nakam bir balamız köçdü bu dünyadan. Necə köçdü bilmirəm, bəri başdan deyim. Bilirsiniz ki, Respublika Prokurorluğuna müraciət etmişdik. Təşəkkür edirəm Respublika Prokurorluğuna, şəxsən Baş Prokurorumuza ki, yəni artıq göstəriş verildi ekspertiza üçün. Bugün də sabah saatlarından prokuraturanın belə deyək, işçiləri ən yüksək səviyyədə ailəni qəbul etdilər ekspertiza üçün. Bütün işlər görüldü. Mən şəxsən baş prokurorumuza öz dərin təşəkkürümü bildirirəm. Və ümid edirəm ki, dəqiq, düzgün araşdırmadan sonra, əgər həqiqətən də atanın söylədiyi kimi ağır cəzasını alacaqdır. Mən buna inanıram. Mən əminəm ki, yəni, bu qızın, əgər, yenə deyirəm, əgər atanın söylədiyi kimisə, əgər ekspertiza atanın dediyini təsdiqləyərsə, mən ümid edirəm ki, ədalət zəfər çalacaqdır. Bir uşağı yetim qoyan, kimsəsiz qoyan, bir qızı nakam bu dünyadan köçməsinə səbəb olan insanlar ən ağır cəzasını alacaqdır. Həftə sonu gəldi, mən xaricdə, çəkilişlərdə, bizim vəkilimiz Cavid müəllim, buradan salamlayıram. O da xəstə, bilirsiniz hər şey necə oldu, o qədər qarma qarışıq. Və bugün ekspertiza nəhayət ki olun. İndi İşimiz bununla bitmədi. Bağlanırıq indi İsveçə. Can bala. Yaxşı, ən yaxşısı reklama çıxar. ...14 il əvvəl baş verən cinayət. Burada ən əsası böyük bir cinayət işi var. Ana başqasının sənədi ilə uşaq dünyaya gətirdi. Mənim həyatım yoxdur mən sonra. Hər kimisi tutacaqlar. 14 yaşlı yeganənin həyatı paramparça oldu. Məzlumları tapmışsınız, onları əzirsiniz. Onun buna ehtiyarı yoxdur. Xoşqədəm Hidayət qızı Saratovda kiminlə görüşdü? Zəbə xanım uşağı götürüb gəlmişdi bizə. 15 dəqiqə keçməli məni polislər gördü. Elə dünən o gecədən Almaz xanım yoxdur. Birazdan səni axtarıram da.
Həqiqətən də bizim üçün Şəfəq xanım Skype-dadır mı? Sveçlə bağlantı. Yəqin ki, indi o da baxır, o görür, Şəbnəm aparırlar. Bizim əməkdaşlarımız da oradadır, onlarla birlikdə getdi. Və bizim görüntülər, görürsünüz, Şəbnəmin, Şəfəq xanım, necəsiniz? Yaxşıyam, siz necəsiniz? Düşünün ki, necəyəm. Siz necəsinizsə, mən də o cür. Siz necə həyəcan keçirirsinizsə, siz necə stres keçirirsinizsə. Əgər burada olsaydınız, sizə sarılıb yüksək səslə ağlayardım. Mən əslində onu Moskvada hava limanında, o səslər, o hönkürtü Moskvada hava limanında oldu. Mən qadınlarla fəxr edirəm. Mən özümə keçən il bir söz vermişdim ki, mən kişilərlə çalışmayacağım. İnciməsin kişilər, burada da studiyada kişilər var. Sonra bunları heç bir işləməyəcək bizimlə. O mənada demədim. Mən ona görə qadınlar dedim ki, qorxmaz, cəsarətli. Və mən elə bilirəm ki, özüm bu dəqiqə oturmuşam orada, sizin yerinizdə. Təşəkkür edirəm, Şəfəq xanım, səsimizə səs oldunuz. Yanımızda oldunuz, bir an geri çəkilmədiniz, mübariz oldunuz. Sizə, mənə, Aslana və digərlərinə edilən təhdidlərin heç biri bizi yoldan çəkindirmədi. Və mən bir söz demişdim ki, o gəlməzsə mən qələmimi qırıb atacağım. Siz də bir dənə söz, siz də bir söz demişdiniz, Elvin hələ bilmir ki, kiminlə dans edir. Həqiqətən bizimlə dans etmək çox çətindir, Şəfəq xanım. Vay o günə ki, bizlə dans etməyə qalxdılar. Və bu, sakitliyi görüb, baxırdım Aygün xanım, bütün YouTube-dakı bizim videoların altında şərhlərinizi oxuyurdum. Xoşqədəmi satın aldılar, Xoşqədəm geri çəkildi. Amma siz bunu bilməliydiniz ki, fırtınadan öncə sakitlik olur. Və sonra da fırtına qopur, bugünkü kimi, gördüyünüz kimi. Buyur, Şəfəq xanım. Bəli, mən bilirəm ki, eşidirsiniz məni? Eşidirəm. Öncə deyin, səsin gəlir. Eşidirəm, hər kəs sizi eşidir. Mən ana ataya başsağlığı vermək istəyirəm. Mən bilirəm ki, başda siz olmaqla bu işi biz bacardıq. Və Aygün xanım, həqiqətən, Elvin, Aygün, bura hələ harasıdır? Bu hələ harasıdır? Biz hələ Xoşqədəm fevral ayında sizin yanınızdadır. Elgün, Elvin, Aygün xanım, Xoşqədəm gəlir, Stokholm'da olacaq. Elan eləyin, artıq elan edə bilərsiniz. Bəli, və biz verdiyimiz sözün üstündə durduq sonuna qədər. Bəli, kiminlə dans etdiyini həqiqətən bilmədilər və həqiqətən duq və yenə də deyirəm ki, hələ bu harasıdır. Yeri gəlsə, mən buna imzamı atıram. Ya xoşa xoşluqla gətirib Davudu təhvil verirsiniz, ya da Davudu sizdən alacaq. Bunu mən sizə deyirəm. Bəli, bəli, bəli. Mən onlara artıq, Şəfəq xanım, o xəbəri göndərmişəm. Hətta mən bilmirəm, bizim əməkdaşımız sizə söylədi ya söyləmədi. Bununla bağlı, əgər xatırlayırsınızsa, keçən gün biz bir vəkillə də mən bağlamışdım da efirə. Və o cümlədən Almaniyada bir vəkillə danışdım. Bu haqda mən bunlarla bağlı məlumat verməyim. Bu məlumatları mən İsveçə gələndə bərabər biz müzakirə edəcəyik. Amma onlar bilsinlər ki, Davudu biz onlarda qoymayacaq. Əgər də indi ekspertiza artıq başladı, götürdülər. Respublika prokurorluğunun bütün işçiləri bugün oradaydı. İndi mən hələlik o haqda heç nə deyə bilmərəm. Çünki ekspertizanın rəyi gəlmədən nəsə demək mənim ixtiyarımda deyil. Əgər atanın iddia etdiyi kimi o intihar yox, bir qətl hadisəsidirsə,
nə bilim, öldürməkdirsə, nədirsə, bunu da ən ağır cəzasını verəcəyinə mən əminəm. Bunu bilsin, bilsinlər. Və orada bizə çox insanlar kömək etdi. Mən hər birinə təşəkkür edirəm. Və bu arada mən bir şey deyim sizə. Asan deyil o tabutu bura göndərmək. Orada elə insanlar kömək etdilər ki, onlar hamısı zəhməti ilə çalışan, gecə-gündüz əziyyəti ilə çalışan insanlarımızdır. Ona görə mən düşündüm ki, biz onu da həll edəcəyik, Şəfəq xanım. Onu da həll edəcəyik ki, o insanlar, belə deyək də, kifayət qədər əziyyət çəkdilər. Siz başda olmaqla oradakı insanların hər birini sənə axtarıramın adından, öz adımdan, bizim belə deyək, gecə, gündüz, saat 3-də Şəfəq xanımı yığıram. Ay Şəfəq xanım belə, bizim Səbinə xanım yığır. Şəfəq xanım belə saatlarla danışırlar. Deməli, mən sizə bir sözü də deyim. Saratovda təyyarədən indim, Şəfəq xanım yığdı və mənim təzyiqim necə qalmışdısa, 200 idi mənim təzyiqim. Mən bugün desəm ki, hansı vəziyyətdə idim, yəqin ki, mənim halıma acıyacaqsınız. Mən isə bunu, mən də bunu istəmirəm ki, sizlər mənim halıma acıyasınız. Amma indi görün ki, mənimlə bərabər Şəfəq xanım və oradakı insanlar eyni stresləri yaşadılar. Mən sizə təşəkkür edirəm, Şəfəq xanım. Siz başda olmaqla, bax, indi göstərirlər, görüntülər gedir. Görüntülərdə artıq Bakını çıxmaq üzrədilər, hə? Mənim balamın, mənim nakam qızımın, mənim Şəbnəmin tabutu doğulduğu rayona aparılır. Aparılır, mən görürəm burada, başa düşürəm, indi bütün nəsil, bütün ailə, bütün qohum, əqraba, hamısı böyük həyəcanla gözləyir və mənə ən çox təsir eləyən bilirsiniz Şəfəq xanım nədir? Ailənin dediyi söz ki, bugün əslində qurban da kəsiləcəkdi burada, mən icazə vermədim. Dəhşətə baxında ailə qurban deyibdi ki, mənim qızımın tabutunu gətirdikləri gün, Xoşqədəm xanım gir, mən burada televiziyanın qabağında qurban kəsəcəm. Mən onları sakitləşdirdim ki, gedin, yasınızı yola verin, yenə gəlib bunu edərsiniz. Bax, bu cür görün, mən həqiqətən kədərlə sevincin bir arada olması və faciə baş verir. Siz təsəvvür edirsiniz. Bunu yaşamaq, bunları hiss etmək çox çətin idi. Öpürəm sizi, Şəfəq xanım. Ən qısa zamanda görüşürük. Mən də sizi öpürəm, mən də sizi öpürəm. Daha qeyd eləmək istəyirəm ki, uduzmağı bacarmırıq. Davud da gələcək Azərbaycan. İnşallah, inşallah. Necə ki, biz qadınlar var ya, mən ona görə deyirəm, qızlarınızı oxudun, təhsil verin. Verin qızlarınıza təhsil, qoy ayaqları üstündə dursunlar, qoy haqlarını müdafiə etsinlər, qoy bir haqlını haqsızlığa uğradan insanların qarşısında dimdik dayansın qızlarınız. Baxın, görün orada nə qədər qızlarımız bizim yanımızda oldular. İsveçdə minlərlə Azərbaycanlı gözyaşı tökdü buna. Babelə qızlar oxudun, xahiş edirəm, qızlarınıza təhsil verin. Mənim yanımda olub, hamıya təşəkkür edirəm. Çox sağ olun. Öpürəm sizi. Öpürük sizi. Alqışlayırıq. Sizi və sizinlə birlikdə olan hər kəs alqışlayırıq. Var olun. Bu bizim uğurumuz idi. Bizimlə kimsə dans edəməz, Şəfəq xanım. Hələlik. Aslan. Aslan. Mənim aslan parçam. Mən sənə aslan parçam deyirəm. Bilmirəm, bəlkə məndən yaşca böyüksən, bəlkə kiçiksən. İnanın ki, üzünü də görməmişəm. Amma bizimlə bərabər, sən axtarıramla bərabər birlikdə savaş verdi. Ona görə mənim aslan parçam. Səni bağrıma basıb öpürəm. Bəli, bilirsiniz ki, Arda Aslan. Mənim oğlumun ikinci adı da Aslandır. Qədəm xanım, sizin adınız Şəfəq xanım, Şəfəq saçlı. Aslan bəy, aslan kimi hərəkət elədi. Kişi adına doğrudan da layiq hərəkətlər elədi. Və bir xanım da var. O heç vaxt adının çəkilməsini istəməyibdi. Ziyafət xanım. Mən istəyirəm sizin adınızı çəkəm. Siz bizim yanımızda oldunuz.
Siz de bizim sesimiz oldunuz. Niye çekmeyeyim ki? Niye çekmeyeyim ki? Qoy analar sizin kimi, bizim kimi kızları görüp kızlarını 16 yaşında ere vermesinler. Kızlarına təhsil versinler. Ona göre deyirəm, sağ olun, var olun. Mübarizəmizin birinci mərhələsi bitti. Şəbnəmin məzarı vətəninə köçürüldü. İndi nə qaldı? Davud. Bir gün Davudu da havalimanında özüm qarşılayacağım günə inanıram. Onu qucağımda bu studiyaya mən gətirəcəm. Mən inanıram, şəxsən inanıram. Əslində, mən sizi ayaq üstə alqışlamaq istəyirəm. Niyə? Çünki mən bir anayam. O ananın çəkdiklərini çox gözəl bilirəm. Və mən sizi ona görə alqışlayıram ki, həqiqətən də mən bu sözü... Mən heç vaxtı... Çox təşəkkür edirəm. Sizə özlərini oxşadanlar çox olacaq. Üzülməyin. Siz təksiz. Bu regionun yox. Mən elə bilirəm ki, siz dünya brendisiniz. Bax, bunu bilin. Bunu mən sizə bir ana kimi deyirəm, bir qadın kimi deyirəm, sizi tanıyan bir insan kimi deyirəm. Xoşqədəm xanım, kitayski verilişlərə baxmayın. Yox, demeyin. Siz təksiz. Onlar mənim balalarımdır. Onların işi yox, balalarınız kitayski ola bilməz sizin. Çox sağ olun. Sevinç və kədər. Mən elə bir gərginliklə başladım ki, efirə qonaqlarımı da təqdim eləyə bilmədim. Hər birinizə təşəkkür edirəm. Yəqin ki, bugünkü efirin gərginliyini hamı bağışlayacaq. Sponsorlarımız da, qonaqlarımız da, burada əyləşən tamaşaçılarımız da. Dəyərli göz doktorumuz buradadır, Gülşən Dikmən. 44 günlük müharibədə, ön cəbhədə əsil doktor kimi. Mən bilirsiniz, biraz qəhrəman, vətənpərvər insanları çox sevirəm. Sözünü deyən insanları çox sevirəm. Mərd, qorxmaz insanları, yaltaqlara nifrət edirəm. İkiyüzlülərə nifrət edirəm. Mənim üçün cəsarətli, vətənpərvər, qəhrəman insanlar bizim alqoloqumuz, Bəhruz doktor kimidir. Bir doktor harda olmalıydı? Ön cəbhədə. O ön cəbhədə 44 günlük müharibəmizdə 9 əskərimizi həyata qaytarıb. Sizinlə də qürur duyuram, doktorum. Yazıçı, dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Nömrə 1 Psixologiya Mərkəzinin uşaq və yeniyetmələr üzrə psixologu, klinik psixologu Ezgi Şahin studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkil Yasər Abdullayev studiyamızdadır. Mən hal-hazırda ekran qarşısında oturub bizi izləyən səhhətindəki problemə görə Cavid müəllim bugün burada yoxdur. Amma o da bu məsələlərdə mənim yanımda oldu. Bütün o müraciətlərin hazırlanması, Respublika prokurorluğuna hər birində bizə ailəyə yaxından kömək etdi və ayın sonu da İsveçə bərabər gedəcəyik. Buradan salamlayıram Cavid müəllimi, hüquqşünas alimimizi, dəyərli insan. Siz mənim sağ tərəfim deyəcəyəm, sol tərəfim deyəcəyəm, gözüm deyəcəyəm. Çünki siz studiyada olanda, ümumiyyətlə mən, bilirsiniz, bizim Yasər müəllim, bizim yeni vəkilimiz. Mən istəyirəm ki, həqiqətən vəkillik institutuna layiq insanlar bu kreslolarda otursunlar. Və Cavid müəllim kimi, sizin kimi və digər vəkillərimiz kimi gələnlərlə fəxr edirəm. İnsanların hüquqlarını müdafiə etmək, qorumaq, vicdanlı olmaq, ədalətli olmaq, işini sevmək hər kəsin. Hər kəs elə ola bilməz, mən bunu gördüm. Ona görə həmişə gəlin və mən sponsorlarımıza tez təşəkkür edim. Çünki Saratovdan danışacağım. Bu dəfə sizə Almaz xanımın məcəraları ilə tanışdıracağım. Böyük bir macəralar. Baş sponsorumuz Batı Göz Klinikasıdır. Qeyd edeyim ki, sarı nöqtə xəstəliyinin müalicəsində tətbiq etdiyi müalicə üsulu ilə dünyada tayı bərabəri olmayan
deməli, Azərbaycanda bir ilk cihaz gətirilib ki, məhz onunla xəstələrə xidmət göstərilir. Klinikada Türk və Azərbaycan uzman cərrahlar göz müayinəsi mart ayının sonuna qədər özə 25 manata həyata keçirəcəkdir. Və deməli, klinikada bütün deməli, Türkiyənin o məşhur professorları, hansılar ki, bizim bir çox tanıdığınız doktorlara dərs deyibdilər. Bax, həmən müəllimlər gəlibdir Azərbaycana. Batı Göz Klinikasına. Onun üçün də həmən professorların, müəllimlərə etibar edin özünüzü. Eksimer lazer əməliyyatını həyata keçirən son avadanlıq yalnız Batı Göz Klinikasındadır Azərbaycanda. Mütləq gedin və qeyd edeyim ki, 051-310-40-33, 070-310-40-73, 012-310-40-33 əlaqə nömrələridir. Xüsusi sponsorumuza təşəkkür edirəm, Gəncə İstanbul Genetik Klinikasına. Qeyd edeyim ki, Gəncə İstanbul Genetik Klinikasının alqoloqu Dr. Bəhruz Məmmədov studiyamızdadır. Əgər belinizdə, dizinizdə ağrı varsa, kök hüceyrə istəyirsinizsə və ən ağır ağrılara yox demək istəyirsinizsə, 077-376-8500-a zəng edə bilərsiniz. O cümlədən mən uroloq, fəlsəfə, uroloq, androloq, fəlsəfə elmləri doktoru Fikrət Qədiməliyevəyə təşəkkür edirəm. Qeyd edeyim ki, uşaqlarda və böyüklərdə bütün növ uroloji və androloji açıq və endoskopik əməliyyatları həyata keçirir. 055-455-0303 əlaqə nömrəsidir. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Bütün nevroloji problemləriniz, epilepsiya, qıc olma, beyin qan dövranı pozğunluqları, yaddaş problemləri, yuxu pozuntularınız varsa 050-363-10-02 050-363-10-02-yə zəng edə bilərsiniz. Gülşən Dikmənə təşəkkür edirəm. Türkiyədə uzun müddət çalışıb Hindistanda ixtisaslaşmış ölkəmizin ən tanınmış və peşəkar doktorlarından biridir. O, həqiqətən də elə göründüyü kimidir. Həm peşəkardır, həm də doktor kimi doktordur. Özə bir məlumatı da verim ki, iki gözün eksimer lazer əməliyyatı cəmi 800 manatdır məhz Gülşən Dikmənin yanında. 055-352-5577 055-352-5577 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Türkiyənin ən məşhur psixoloqları çalışır. Azərbaycanın ən məşhur psixoloqları nömrə 1-dədir. Yemə pozuntusu, sosial fobiya, hiperaktivlik, davranış pozuntusu varsa 051-563-0147 əlaqə nömrəsidir. Oy. Qotas, bir qızımız, deməli, gördünüz İsveçdən hansı vəziyyətdə gəldi. Atanın da yanına gəlir qız ki, ay ata, ərim məni öldürür, məni xilas elə. Nə deyir? Çıx get ərinin evinə. İndi xoşuna gələrdimi? Mikrofon götürün. Xoşunuza gələrdimi ki, sizin də heç bir Şəbnəmin o tabutunun gəlişi, o televiziyanın önündəki göz yaşlarını gördünüzmü? Gördüm. Mən ondan qabaq olardım. Hə. Ona görə nə siz ölün, nə də övladlarınız ölsün. Uşaqlarınıza sahib çıxın. Düz. Qızlarınıza sahib çıxın. Təhsil verin. Burada canlı bağlantıdadır mı? Qotas ölüm, yaşam savaşı verir əziz tamaşaçılar. Hər birinizdən xahiş edirəm ki, Qotaza yardım edək. Onun bank hesabını görürsünüz. Əlimizdən gələni edək ona. Bizə dünyada izləyənlər var, baxanlar var. Xahiş edirəm ki, Qotazın ayağa qalxması üçün əlinizdən gələni edin və ata buyursun, vəziyyəti necədir indi? Pisdir. Danışın. Pisdir, bu sabah da getmişdim, pisdir vəziyyəti. İstədiyi düşmür. Düşür, bir də qalxır, düşür, bir də qalxır. Tamamən dözmür. Bir ay, beş gün, bir ay, yeddi gün, jon istədiyi düşmür. Dözmürəm də. Can burada. Dəfələrlə siz, dəfələrlə bunu deyirsiniz. Heç mi öyrənmədi bu ailələr? Heç mi baxmadılar mı efirlərə? Bizim bu ailələrin hamısının kökündə az yaşlı qızlarını ərə vermək, evlatlarının arxasında durmamaq, get elə ad olsun ki, çox üzr istəyirəm, ər xatirinə ərə getmək. Bunlar nə qədər baş verəcəkdir, nə qədər gedəcəkdir? Bu insanlar burdan
biz başkalarının üzerine gitmir ya. Başkalarına bir mesaj ötürür ki, uşaqlarınızı necə siz dediniz, təhsil verin, oxudun, əreyib yoxdur, 30 yaşında geçsin. Kız ne günə düşübdür, bax onun gözəlliyi, evladın, ona bax, arxaya bax. Evladınızın arxasında durun. Bu ne demekti? Necə mənim evladımı yandırsınlar? Necə mənim evladımı boğsunlar, öldürsünlər? Bir ata-ana ölümü gələn, tabutu gələn kızını alqışladı ayaq üstə. Əslində onlar sizin uğurunuzu alqışladılar. Onun bura gəlməyinə inanmayanlara inandırdılar ki, gətirdi Xoşqədəm xanım. Amma bu nə qədər baş verəcək? Bu nə qədər gedəcək? Hara baxırıq bunlardır. Az yaşlı kızlar, o gün mənim qarşıma biri çıxdı, 14 yaşında kızını ərə verir. Bu nə qədər gedəcək? Siz nə edirsiniz? Gedib polisə şikayət eləmədiniz. Mən onun Instagram səhifəsində qarşıma çıxdı. Fikirlərimi yazdım. Onun hamımız... O Gürcistanda baş verəndir. Elə bilirəm qonşuluqda az qala sizi öldürəcəydim. Mən gedəcəydim həbsxanaya. Yox, qonşuluqda olsaydı siz bilirsiniz məni. Mən ona reaksiyamı sözsüz ki verəcəydim. Anında mən gedib onları polisə şikayət edərdim. Anında. Mənim... Amma biz təkik də hamı ilə olmalıdır. Qotaz, Qotaz, xoş gördük. Necəsən qızım? Çox sağ olun, xoş gördüm. Sən də efirə baxırsan, yəqin ki, göz yaşları tökdün Şəbnəmin. Gördüm. Bayaqdan ağlamaqdan burada bir tər olmuşam. Niyə? Mən burada bütün analara, atalara demək istəyirəm ki, qızlarınız gözü yaşdı, evinizə qayıdıb gələndə, məcbur olub qayıdıb gələndə onları geri qaytarmayın. Bak, axırda belə ya tabutunu qucaqlayarsınız, ya belə xəstə yatağında başın üstündə durarsınız. Can, göz qədər... yaşlarına qurban olum, qızım. Sənin göz yaşlarına, ağrılarına... Taleyini yaşamasın heç bir qızlarımız. Yenə mənim vəziyyətim onun üçünə yaxşıdır. Yenə atam mənim nəfəsimi hiss edir. Anam benim nefesimi hissedir. Ama Şebnem'in talihini Allah hiç kime yaşatmaz. Valideynlere seslenirim. Evlatlarınızı yer durun. Evlatlarınızı çölde koymayın. Ne kadar sehf de eləsələr, geri qaydan da onlara kucağınızı açın. Səndən xahiş edirəm, uşaqlarla bir müddət görüşmə. Ağırdır, bilirəm, çətindir. Amma uşaqların sənə çox bağlıdır, Qotaz. Onlar səni bu vəziyyətdə görməsinlər, ağrılarını görməsin balalar. Uşaqlarım yanında deyil. O gün demişdim ki, yanına gətirməsilər. Gətirdilər mi yanına? Yox, gətirməyib. Görməmişəm. Çətindir, bilirəm. Bir ana üçün balalarını görməməyin nə demək olduğunu anayam, dərk edirəm. Əvvəllər inanmırdım ki, uşaqlarım sağ-salamat qalxıb nə vaxtsa görərəm. Amma daha ürəyimdə, elə bir ürəyimə su səpilib. Xoşqədəm xanım, inşallah nə vaxtsa mən də yerə qalxıb uşaqlarımın yanına gedib, ömrümün axırına kimi onlarla birlikdə olaraq. Yanındayam. Sizin sayəsində, bütün Azərbaycan xalqının sayəsində. Yanındayam sənin. Sənə dedim axı. İnşallah sağ ol, ayağa qalx. Ən gözəl plastik cərrahları hamısını sənin üçün gətirəcəm. Sən yenə də gözəl Qotaz olacaqsan. Oradakı gözəl şəkilinə bax. Sən yetər ki, ümidini itirmə qızım. Həyatda mənə elə gəlir ki, insan o zaman uduzur ki, o inan və ümidini öldürür. Sən inan, ümidli ol, qoyma onlar ölsün, qoyma onlar səni tərk etsin, baxarsan, sən qalib olacaqsın. Çox sağ olun. Xoş gördüm, hanım, çox sağ olun. İnşallah insanlarımız da kömək edəcəklər sənə, bank hesabın gedir. Özündə müraciət edə bilərsən. İnşallah onların sayəsində tez bir zamanda balalarına qovuşarsan. Onlar kömək edəcək. Mən də
bütün hər kəsə minnətdarlığımı bildirim. Çox sağ olun. Allah sizdən razı olsun. Allah cibini dolu eləsin, ürəkləri. Allah hər kəsin ürəyinə görə versin. Biraz onun hər üzünü kəs göstərin. Qızım, qızım, bir bacı, hə, belə. Ay, sağ ol. Talih dağlayır ama sənin üçün. Bəlkə də peşmançılıqdan, bəlkə də... Ağlayır sənin üçün ama. Dualar edir. Mən sənin yanına bizim nömrə 1 psixologiya mərkəzinin klinik psixoloqu Ezgi Şahini göndərəcəm sabah. Sabah sənə həqiqətən bir psixoloji dəstək üçün bu çətin günlərində nömrə 1 psixologiya mərkəzi sənin yanında olacaqdılar. Əllərindən gələni edəcəkdilər. Ezgi xanım, mən sizdən xahiş edirəm. Buradan da Cavidan xanımı salamlayıram. Nömrə 1 psixologiya mərkəzinin icraçı direktorunu. Mən bilirəm, hədsiz dərəcədə sizin qəbullarınız doludur. Efirə belə vaxt tapıb gələ bilmirsiniz. Amma biz balamıza kömək etməliyik. Bir dənə reklamlara ayrılaq. Reklamlardan sonra davam edəcəyik. Şəbnəmi Ağsuya qədər sizlərə göstərəcəyik. Ağsuya qədər onu necə qarşılayacaqlar? Görürüz. 14 il əvvəl baş verən cinayət. Burada ən əsası böyük bir cinayət işi var. Ana başqasının sənədi ilə uşaq dünyaya gətirdi. Mənim həyatım yoxdur bundan sonra. Hər ikimizi tutacaqlar. 14 yaşlı yeganənin həyatı paramparça oldu. Məzlumları tapmışsınız, onları əzirsiniz. Onun buna ixtiyarı yoxdur. Xoşqədəm Hidayət qızı Saratovda kiminlə görüşdü? Zəhrə xanım uşağı götürüb gəlmişdi bizə. 15 dəqiqə keçmədi məni polislər gördü. Elə dünən o gecədən Almaz xanım yoxdur. Birazdan səni axtarıram da. Hər zaman qadınların yanında oldum, hər zaman uşaqların yanında oldum və bunu özümə bir borc bildim. Çünki uşaqlar bizim gələcəyimizdir. Qadınlar bir millətin təhsili deməkdir, elmi deməkdir, mədəniyyəti deməkdir, hər şeyi deməkdir. Çünki qadın böyüdür, qadın dünyaya gətirir, qadın tərbiyə edir. Ona görə qadınımız, qızımız nə qədər təhsilli olarsa, nə qədər vətənini sevərsə, nə qədər sevgi dolu olarsa, cəmiyyət üçün də, xalq üçün də, millət üçün də, dövlət üçün də o qədər yararlı vətəndaşlar yetişdirəcəkdir. İndi Qotaz, bəlkə də Qotaz o qədər savadlı qızdır. Qotazın yazdığı şeirləri görəsiniz, onları bir dinləyəsiniz, görəsiniz necə gözəl şeirlər yazır. Amma maalesef, qızın varsa ərə ver, canını qurtar prinsipi. Qız yükü, duz yükü prinsipi. Nə, bu nədir? Bax, bu lazımsız prinsiplərlə sənət əsərimizdir. Bu bizim ailənin, cəmiyyətin sənət əsəridir. Sevgisini sorgulayın. Çünki sevdiyin insanı insan qıyamaz. Eğer size kıyıyorsa ki bu hale kadar getirene kadar neler yapmıştır eminim. Yani onun sevgisini sorgulayın. Ve eğer size geliyorsa baba bana yardım et. Açın kucağınızı ya. O zaman yapmadığınızı şu an yapın. Yapın yani. Canınız o sizin. Onun yandığı can sizi bin parça eder. Ya çok üzülüyorum. Bu. Ben gerçekten size ortamda her gün gelsem yemin ederim kendimi psikolojisi bozulur. Yok, siz elə nömrə bir de kalın. Çünki mən bu aksiyaları keçirirəm, bu cür ailələrdə böyüyən uşaqların psixoloji durumlarını düşünün. Onların aldığı travmaları düşünün.
Uşaqlar kekeliyir, yaddaşında problem var, nitkinde problem var. Neden yaranır bunlar? Hepsi. Bu cür sorunlardan, ailelerdeki o streslerden onları hamısını uşaqlarımıza, balalarımıza yansıdırıq. Ona göre ele Ezgi Hanım siz nömrə bir de devam edin. Çünkü bizim oradaki o aksiyalarımız var, pulsuz muayenelerimiz var. Size teşekkür ederim Cavidan Hanım'a, Elanura Hanım'a, bütün bizim orada çalışan Türkiye'nin en meşhur psikologlarına minnettarım ki, her haftanın 6. günü de muayeneleri olacak. Elə indi de aksiyalarımız devam edir. 051-563-0147. 051-563-0147'ye zeng edin. Ailenizde problem varsa, uşağınız kekeliyir, nitkinde, yaddaşında problem varsa, autizmden əziyet çekirse, gedin nömrə 1'e. Özünüzde fərqi görəcəksiniz. Görəcəksiniz ki, burada pul için sizi aldadıb aylarla müqavilə imzalatmırlar. Burada çünkü peşekarlar, insaflı insanlar. Buradaki insanlar zenginler değil. Bağları, bahalı evleri, bahalı maşınlar, altınlar, brilyantlara sahip değiller. Bunlar yalnız kitaplara sahiptiler. Bir de o uşaqların sevgisine. He, Qotaz, ben seninle sağollaşmak istiyorum. Talihe nese demek istiyorsan mı? Hiç ne demek istemiyorum Talihe. Ama bir xayiş edim, uşaqları heç olmasa arada icazə ver görsün. Çünkü sen buradasan, heç olmasa atalarından məhrum olmasın. Mən onlara qadağa qoymamışım. Yalan söhbət bu. Uşaq onunla onun arası 500 metre yoldu. Uşaq məktəbdədir. Gel uşağa qarolat çəkmirəm, mən xoş adam xanım. İcazə verin, qızınız danışsın. Elə ona görə bugünə salmışsan onu. Danış. Mən uşağı qadağa qoymamışım atasını görməyin. Uşaqlar məktəbə gedib gəlir. Hələ prosto xəstəliyə görə balacıyı bağçaya qoymuruq. İnşallah. Həkim nə deyir? Həkim bu gün də qan azdı. Qanım az, qanım azdı deyir. İstəyim. İstəyim düşmür. Düşmür. Bizə də nə istəyim? Dünən qan aldınız. İnşallah ki, yaxşı olacaq və bank hesabını görürsünüz, əziz tamaşaçılar. Qotaza yardım edək, ona kömək edək. Amma mənə deyirlər, burada da bir ana var. Ay ana, nə olub? Bir mikrofonu ver, görüm ona. Ay yazıq ana. Mikrofonu yaxın. Kömək elə, Raksana. İki ilə bir, məndən qabaq, mən sizi yadın soruşam. Məni gəlir, yola bir, bir döyür. Kim döyür? Gəlir. Buyursun, əlləri qurusun. Beni her gündür. O seni el kaldırdığı yerde eli quruyub düşsün yere. Xoş qədəm xanım. Mən yemek vermiş. Yemek yemeyi bir de götürüp çay dökürüm. Elimin üstüne deyə dişledi. O günü məni dişleyib elimin üstüne. Elini dişleyib? He. Deyə. Ay xanım, bu nədir bu? Hoş geldin hanım, oğlum diyor. Siz aslan almışsınız oğlunuzu. Oğlum, oğlum da dinleyebilir. Anası elir. Ana. Kimin anası? Kızın, Göyçe'nin anası. Tahri. Kızına dil atır. Beni öldürür, ölümü kovur. Hoş geldin hanım, bir evin içinde. Bu kızı kim alıp oğluna? Özün almışsın, öyle mi? Özüm almışım, hoş geldin hanım. Sağ kurban olun, benim evimden çıkardı, onu teyzece kalmaydı. Laf, bir adam getiririm, bakar ama ben onu istemiyorum ta. Ben öldürür. Hoş geldin hanım, öyle dur, öyle dur, ben öyle dur, öyle dur. O günü ne tartıştıysa elimle kanadı. Oğlum ne diyor oğlum? Hoş geldin hanım, inanmırsınız diye komşulardan soracağım. Bütün günü kalırım kapının ağzında. Beni öldürür, ölümü koyar. Yaxşı, bu ne üstünde döyür sizi? Ne istiyor sizden? Mikrofonu biraz... Hiç zat istemiyorum. Derim ne istiyor? Durduğunuz yerde durduğum diyor. Yerde hoş geldin hanım. Bəs nəvələriniz ne deyir? Hoş geldin hanım, 5 yaşında, 6 yaşının keçmiş uşağı var. Gəlinimin nömrəsi var mı sizdə? Bəli, yox. Ver onun nömrəsini. Oğlumun nömrəsi var. Oğlunun nömrəsini ver görək, bu oğul səni niyə döydürür? Bu oğlum işə gedən kimi döyür. Oğlum bilmir bunu. Onu bilmir oğlum.
Korkumla demirəm ki, döyəcəkdir. Anası da bir hayasız anası var. Xoşqədəm xanım, inanırsan mənə bir dəfə dedim, az qaldı arvad ki, məni öldürə. Vay vay, mən yazıq neyinəyəcəm? İşdən oğlum. Oy, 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 xoşqədəm xanım. Mən sizin kimi anaları gördükcə ki, o gəlinlər döyür, dişləyir. yenə sən gəlirsən xoşqədəmin yanına. Xoşqədəm kimin yanına gedəcək, hə? Bak, mən kimin yanına gedəcəm? Kaynanalar da var da, birisi də var. Oğlunuzu siz yetişdirdiyiniz üçün öyle bir şey olacağını sanmıyorum. Vallahi bu həyatda, deyir Rusların gözəl bir sözü var, deyir heç vaxt, heç vaxt söyləmə. Yəni, mən ona garanti verə bilmirəm. Xoş gedim. Mənim halım pisdindi, siz gəlirsiniz xoşqədəmin yanına, bir dənə ürək yumuşaq xoşqədəm var. Gəlirsiniz, o da qollarını açır, bir əlindən gələni edir. Mən yetimə sahib çıxan olmayacaq. O gəlin dişləyəcək məni, bu gəlin üçdə. Siz bu qədər yaxşılıq eləmişsiniz. Necə sizə sahib çıxan? Heç zatdan döyürək, heç zatdan. Bax, inanırsan ağzımı tərpətmə, qorxumla ağzımı tərpətmənəm ki... Aman Allah. Allah haqqı. Yox, incimə, anacan. Bir anasın, oğlunun bir, Samirə, oğlunun dərhal nömrəsini götürün, yığın. Əziz oğullar, gözəl qardaşlar. Siz o həyat yoldaşlarınızı tapa bilərsiniz. Necə ki, bəziləriniz birinci dəfə, ikinci dəfə, üçüncü, dördüncü, hətta beşinci dəfə evlənənləriniz var. Görürsünüz, tapa bilirsiniz də deməli. Siz o qadınlardan tapa bilərsiniz, amma analarınızı tapa bilməyəcəksiniz. Analarınızı qoruyun. Ananıza dəyər verməyən qadını qovun. Səni dünyaya gətirən anaya sevgi bəsləməyən, səni dünyaya gətirən anaya hörmət etməyən qadın sənə heç vaxt hörmət edə bilməz. Ona görə neçə ki gec deyil o qadınlardan ayrılın. Vallahi ayrılın. Vallahi ayrılın. Gülşən xanım, sizə təşəkkür edəcəyəm mən. Bağlayın ananın oğlunu Nefirə. Keçən dəfə də göstərə bilin. Var təşəkkürünüz? Təşəkkür. Gəlibmi bura? Bura gəlib, amma öncə bir bizim sujetimiz vardı. İzləyək. Azərbaycanın peşəkar doktoru, Hindistanda ixtisaslaşan doktor kimi doktor. O bu studiyanın əsl mələyidir. Əsilmi, həqiqətən mələkdir. Bir onu alqışlayaq. O bir mələkdir. Gəl sizi qucaqlayın, valla. Özlə, necə sadə, necə sakit. Bak, Gülşən xanımın yanına gedənləriniz olub. Ged, bak, bu studiyada, bak, Ezgi hanım, siz getmişsiniz. Bu studiyada onu necə güləriz görürsünüzsə, o öz iş yerində də elə güləriz. Dəfələrlə olubdur ki, buradakı insanlar və ya tanıdığımız insanlar olubdur ki, biz indi verilişdən bizi bilirlər ki, bu verilişdəyik, deyirlər ki, orada olan həkimlər heç gedəndə o cür bizi qarşılamadılar. Yəni, göründüyü kimi deyil hər şey. Amma bu günlərim nə gözəl ki, xanımın haqqında bunu deyirlərsə, doğrudan da alqışlamağa dəyər. Gəlsin, getsin, sujetimiz getsin və xanımdır, bəydir, kimdir gələn? Gəlsin, gəlsin o da. Gördüm, Gülşən doktorun sayəsində mənim bugün qızım əməliyyat olunacaqdır. Çox sağ olsunlar, Xoşqədəm xanım da, Gülşən xanım da. Onlara çox təşəkkür, minnətdarımı bildirirəm ki, mənim bugün qızımı çəpirdən azad edirlər. Öpürəm hamısını. Mənim adım Aybəniz. Ay, çox təşəkkür edirəm. Ay, nənim gözəl qızım. Ay Allah. Mənim arzuladığım hörüklərə bax, ay Allah. Mən, hökümə, niyə mənim saçlarımı hörmürsən? Al mikrofonu görüm, danışa bilmirəm. Qızımız təəssüf ki, qüsuru yüzündən atası tərəfindən tərk edilmiş bir uşaqdır. Anası onu tək başına böyüdür. Tək başına, halaldır sizə. Biz də əlimizdən gələn elədik. Gözəl qızımızın daha da gözəl görünməsi üçün. Çox da gözəl görünür. Dünya gözəlidir. Mənim hörüklüm. Güzəl də hörükləri var, maşallah. Neçə yaşı var? 17. 17 yaşı var. Amma belə təhsil alır da, gəlir məlim. Bəli, bəli, bəli. Qarı-qarıq da oxuyur öz məktəbində. Çox gözəl. Valla Gülşən xanım. Mən Gülşən xanım və sizə təşəkkür edirəm. Gəl birdən aksiya eləyək. 8 marta 8 xanımımızı. Təbii ki, qız uşaqları hər zaman öncəliyimdir.
Mutlaka ihtiyacı olan ve sorunu olan kız uşaqlarını mutlaka görmek isterim. Ve hamısına yardım etmek isterim. Yazırsınız. Bizim balaca kızlarımızın, bak eğer çep gözlükten eziyet çeken mutlaka bizim kızlarımız var. Çünkü Azerbaycan'ın peşekar Gülşen doktoru var. Yazırsınız mene 8 Mart'a 8 balaca balamızın gözüne ameliyat edin. İnşallah yapalım. Alkışlayalım Gülşen Hanım'ı. Benim meleğim. Benim güzel Gülşen Hanım'ım. O tekçe burada insanlara yardım etmir. Bizim bir hanım geleceğiydi Kazakistan'dan. O bizim sohbetimizi eşitti ki, biz sohbet edildi. Onun dedi ki, pulum yoktu biletimi almağa. O telefon danışığını eşitti, böyle deyir. Hoş gedem hanım. Onun biletimi ben alsam olar. Bak, böyle bir gelbe sahipti Gülşen Hanım. Eyleşin. Benim güzel, siz de gidin, sağ olun. Sağ ol benim güzel balam. Sağ ol. Sana de sağ ol küm. Böyütmüsən. Allah sizə var. Demə atasının adını axtarmıram. Yox, yox. Mən bunu bilən onu, nömrə 1 psixologiya mərkəzini istəyir. Gəlsin müayinə eləsinlər, əgər kömək olarsa edək. Cavidan xanım, sizə dünya gözəli göndərirəm. Nömrə 1 psixologiya mərkəzinə. Haydi gedin. Alqışlayaq Gülşən xanımı da, bu balamızı da və əziz tamaşaçılar, Saratovda qarşılaşdıqlarımla bilirsiniz, bilirəm, hamı maraqlanır. Biraz sonra yenə Aksu'ya bağlanacağıq, Şəbnəmin ailəsinə bağlanacağıq. Amma ona qədər reklamlarımız mı var? Reklamlara ayrılaq. 14 il əvvəl baş verən cinayət. Burada ən əsası böyük bir cinayət işi var. Ana başqasının sənədi ilə uşaq dünyaya gətirdi. Mənim həyatım yoxdur da sonra. Hər kimisi tutacaqlar. 14 yaşlı yeganənin həyatı paramparça oldu. Məzlumları tapmışsınız, onları əzirsiniz. Onun buna ixtiyarı yoxdur. Xoşqədəm Hidayət qızı Saratovda kiminlə görüşdü? Hidayət xanım uşağı götürüb gəlmişdim bizə. 15 dəqiqə keçməli məni polislər gördü. Elə dünən o gecədən Almaz xanım yoxdur. Birazdan səni axtarıram da. Aha, yaxşı, onda mən gözləyirəm. Gözləyirəm sizi. 8-də. Deməli, efir gedir, amma mən yenə işlə bağlı, ona görə bağışlayın. Üzr istəyirəm. Nə oldu? Bizim gözəl anamıza yardım elə gəlsin bura görüm. Görüm bu ananın bu neçə oğlu var, neçə uşağı var. Bəs bu oğlan kimdir? Ha. Anacan, gəl, səni bura dəvət edirəm. Burada bir xanım da var, mikrofonu verək o xanıma. Gözəl Astaradan gəlibdi. Gələndə də baxçasından mənə limonlar gətiribdi. O qədər belə ürək genişlikliyi ilə yeyirəm o, mənə gətirdiyiniz, o halal zəhməti ilə evinizdən mənə gətirdiyiniz var ha. Fikirləşirəm o haram yeyənləri, deyirəm ki, ilahi, nə gözəldir. Ay gözəl, günahın mamaz. Ölməsin. Söz verirəm, nəvəni sənə qovuşduracam. İcazə ver, qoy, işimiz indi biraz hədsiz dərəcədə çoxdur. Xanım, mikrofonu yaxın tut, de görüm nə üçün gəlmişsən yanıma. Mən bura bacımın qatilini axtarmaq üçün gəlmişim. Bacının qatilini axtarmaq üçün gəlmişsən. Bəli. Bilirim. Bacın harada öldürülüb? Bacım Moskvada. Moskvada öldürülüb? Bəli. Kim tərəfindən? Əri tərəfindən. Həyat yoldaşı tərəfindən. Bəli. Öz dayım oğlu. Öz dayın oğlu. Bəli. Uşaqların gözün qabağında hətta. Uşaqların? Bəli. Uşaqların neçə yaşı var? Qız 9-cu sinifə keçir. Oğlan 4-cü sinifə. Nə vaxt, neçə il əvvəl öldürüb? 2001-ci ildə. Bu ildə keçən. Bir 21 il? Xeyr. 2021-də öldürübdür. Eyb yox, eyb yox, ola bilər. 2021-ci ildə öldürüb. Moskvada. Bəli. Öz dayısının oğlu. Öz dayım mən oğlu. Mən başa düşə bilmirəm. İnsanlar deyir ki, mən qohumun yanına gedim, qohum məni qoruyacaq. Nə? Siz İyun indi deyirsiniz ki, öz dayısının oğlunu qətlə yetirib liftdə. Bəli. Uşaqların gözü önündə. Nə baş veribdi ki, bu onu öldürdü? İyun ayının 31-dən. Astaradan yola düşüb Moskvaya, bir il idi Astarada, bizim Azərbaycanda idi. Evə gedib, gedən kimi, elə sumkasını atan kimi deyib, nə olur olsun 10.000 manat mənə indi ver, Azərbaycana göndərməliyəm. Kimə? Kimə, nə bilim kimə. Nə işlə məşğul idi ki o?
Onlar elə hamısı mundar işlərlə məşğul olub. Atası yani, da o işlə... Mundar işin adı var da, nə işinə? O işin adını mən qadın olaraq heç ağzıma gətirmirəm. Qaçaq malçılıq eləyirəm. Pis vərdişlər, narkotika. Bəli, bəli. Böyük qardaşı Əlam indi turmadadır. O işə o görə. İşe görə ayın 31-i getdi. Onu mənim bacımı öndürdü. İyulun onu mənim bacımı axşamını öndürdü. Yəni bu 10 mini tapmadığına görə mi bacınız öldü? Bəli, iki. Bəli, bəli. 10 mini bacım versəydi bəlkə də yazıq verəydi görə. Biz də dirik verəydin də. Var idi onun elə pulu? Bəli, var idi. Bacım 20 ildir Moskvada işləyir, Xuşqadam xanım. O aşbaz işləyirdi. 57 min ayda maaş alardı. Maşallah, Rus pulu idi, 57 Rus pulu, indi Rus pulu şeydi de. Allah, hamısı var da, orada istindak gedir. Rus vatandaşlığında almışdı, Rus vatandaşıydı. Üç bacım oradadı, üçü de elə işləyir. Oğlan dövlət məktəbində işləyirlər. Oğlan hardadı? Oğlan qızı öndürüb, öndürəndən sonra ta Istayankaya qədər it gedir, ondan sonra gedmir. Mən bacım danışırdı. Yəni araşdırmalardan. Bacım danışa bilir. Şəklin gətirmisiniz oğlanın? Bəli, hamısını gətirmişim. Məndə də vermişəm qız. Şəkli veriblər. Ad soyadını deyin oğlanın. Məmmədov Ramil Sələtdin oğlu. Məmmədov Ramil Sələtdin oğlu. Bu dəqiqə. Məmmədov Ramil Sələtdin oğlu. Qardaşı onu eləyir. Nə yer? Bir gözü kördü. Aha. O deyil o. Yox, o deyil. Məmmədov Bir gözü de kurdu. Şey, kime böyle, vermişsiniz şekli? Şey gözü salıblar onun gözüne. Böyle plastik göz salınıb da. Yani nişanın deyirəm. Şekli kime vermişsiniz burada? Burada oğlan var idi. Oğlan aldı benden. Kızın telefona da göndermişim. Bacımın da şekillerini, oğlanın da şekilleri. Bu dəqiqə. Bu dəqiqə. Hə, bu dəqiqə. Gəlin keçin əyləşin orada. Mikrofonu qoyun. Çok maraqlıdır. Bu necə büyük bir biyabırçılıqdır. Şəbnəmi öz qohumu. Başına bu müsibəti gətirib. Budur, o xanım sizin və həmən oğlan. Cəfərov, bu deyil. Biz onu görə bilmirik, bura verin. Bu biri, bu birisinə verə bilirsiniz? Budur, hə? Bunu deyirsiniz. Adını yazın, uşaqlar, adını. Bu onun uşağıdır. Bu adamda psixoloji problemlər var. Bunun psixoloji problemləri var, elə mi Əzgi xanım? Yəni, mən psixoloq deyiləm, amma bunda çox ciddi psixoloji problemlər var. Deməli, iyun ayında bacınızı qətlə yetirir liftdə körpə uşaqların gözü önündə. Və sonra da yoxa çıxır. Axşam saat 12 idi. Mən atam Rusiya vətəndaşıdır, yox. Xeyr, Azərbaycan sənəti olmayıb. Hələ indi sənətini düzəltib gedib. O ümumiyyətlə sənətsiz yaşayıb. 18 il bütün qaçaq yolları bilir Xuşqədəm xanım. O deyir məni heç kim heç nə eləyə bilməz. Eləmi? Bəli. 2000 rus pulu idi valla. 2 milyon 600 pulu. Onun elə deməyinə baxma. Götürüb, mən Saratovdaydım. Mən Azərbaycanın necə qeyrətli oğullarının Rusiyada yaşadığının şahidi oldum. Bir daha Mən Saratovdakı indi o Almaz xanımın sərgüzəşlərindən sizə danışacağam. Səbirsizliklə gözləyirəm. Yazıq Südabə. Acaba dediklərim çıxdı mı deyə bəkləyirəm mən də. Onu hamınız onu mu bəkləyirsiniz ki? Xoşqədəm Saratovda nələrlə qarşılaşdı. Yəni mən orada həmən günü Saratovda qeyrətli Azərbaycan oğullarını gördüm. Ona görə sən narahat olma. Onu çox gözəl elə bəlkə də indi yazırlar. Onu görən, tanıyan, bilən, Moskvadan bizi izləyən, Rusiyadan bizi milyonlarla tamaşaçımız izləyir. Milyonlar deyirəm sizə. 13 ildir səni axtarımı ayaqda tutan minlərlə bizim dəyərli izləyicilərimiz var. 2000-dən çox könüllülərimiz var. Bu şəxsi tanıyırsınızsa diqqətlə baxın, adını da yazın. Dostlar, adın, soyadın yazın. Tanıyan, bilən varsa dərhal bizimlə əlaqə saxlasınlar. 050-501-01-47 əlaqə nömrəsidir. Mən burada milyonların qarşısında sizdən üzr istəyirəm. Onu özümə borc bilirəm. Bir şey deyim sizə. Heç vaxtı əgər həyatda səhv etdinizsə, səhvinizə görə üzr istəməkdən çəkinməyin. Mən burada bu qadını qınamışdım. Düzdür, mən
biraz benim hayat prinsiplerim farklıdır. Ben düşünürüm ki evli bir kişiyle münasibet olmaz. Ben düşünürüm ki yuva yıkmak olmaz. Ama bazen bizim de bilmediğimiz öyle şeyler olur ki, kadın otora düşür, kişi otora düşür ve eğer de bir hadise baş veripse, ona kömək edib onu vəziyyətdən çıxartmaq lazımdır, onu qınamaq olmaz. Mən Südabə xanımı burada biraz qınadım. Amma mən Saratovda elə şeylər gördüm ki, əziz tamaşaçılar, mən onu sizə danışsam, siz belə mat-məyyətlər qalacaqsınız. Sizin burada qucaqladığım, o kömək eləmək istədiyim Almaz xanım var idi. Ha. Saratovda qarşımda bir pələng var idi. O xanım deyir, gəlin məni dişlədi. Bircə mənim əlimi dişləmədi. Vallahi ha, dəhşət. Çox mis də deyil. Nədir? Almaz o yox, onu almaz demək olmaz. Heç mis də deyil o. Mən zaten hiss etmişdim, söyləmişdim də. Necə? Mikrofon verin ora. Hani mikrofonunuz yoxdur burada? Xoş gedəm xanım. Elə o xanımın öz duruşundan bəlli idi ki, o nəyə layiq xanımdır. Xoşqədəm xanım, mən birincidən onu görəndən o belə belə eləyir daha bak. Mən Allah'a onun dostum, mən ondan şübhələnirdim ki, o nə bilim mən, valla. Hər bir qadının oturuşu onun mədəniyyətinə xəbər verir. Xoşqədəm xanım, o gəlib oturan kimi, o əyəğin aşırdı, əyəğin üstə sapaşkisin ortalığa belə-belə tullayanda mən dedim o qadın adındır. Aaa, sapaşkı, ayaqqabısını ortalığa da tullayıb, mən onu görməmişim. Bəli. Ayağın aşırıda ayağın üstüne sapaş az kalırdı ki ortalığa kadar. Ne danışırsınız? Bəli, siz belki dikkatinizi cəlb eləmiyiniz. Çok istəyirəm, görən Sərxan neyin yeri? Necə? Hə, onu gətirək bura, Sərxan eşidirsən də, sabah gələrsən bura, görərsən ki, indi sən kimin ayağına verirsin? Orada bana şey diyordu, bakın. Yalan söylüyorsunuz. Şimdi kimsə yalan söylüyor, görmüş olduk. İyi ki de ben burada oldum da daha yakından gördüm yani. Siz sonuçta psikologsunuz. Siz bunu bilmelisiniz. Ben nömre bir psikoloji merkezi deyende elə belə demirəm ki onu hamı bilir. Nömre bir psikoloji merkezi. Hamı bilir ki buna mən nəzarət edirəm. O kadar insanları aldadıblar ki, o kadar yalan danışıblar ki, ona göre mən bu psikoloji merkezini özüm nəzarət edirəm ki, o yetimi, yesiri gedib 5 manat fəhləliklə pul kazanıp getirip kiməsə verib 3 aya sənin balan düzələcək, 6 aya düzələcək. Onlar ona görə mən siz əlbəttə ki düz deyəcəksiniz. Siz ən peşəkar ən belə deyək o psixoloqların çalışdığı mərkəzdən gəlirsiniz bura. Nə oldu? Almaz tərəfdarı idi. O gün Sərxan müəllim burada deyir ki, Nəbiyə haqq qazandırırdı ki Nəbiyə yox, Almaza. Yox, Nəbiyə. Elə bir yol gedirsən, bir dənə xanım səndən imdad diləyir. Elə onu evinə aparıb, nəsə pis iş görməlisən o xanımla. Xoş gedəm xanım, siz dediniz ya əvvəlcədən, Südabə xanımı mən də biraz qınadım. Onu mən də dedim, çünki biz Azərbaycan qadınını bu cür görmək istəmirik. Yəni bu bizim xarakterimizə gəlir ki, bir ailəli, uşaqlı, zəhmətinlə pul qazanan insana nəyinə lazım idi bu? Bax, mən sizə bir şey deyim, siz Südabə xanımı burada hansı vəziyyətdə görürsünüzsə, o həqiqətən də o vəziyyətdədir. Axşı, o vəziyyətdə olan insan neynirdi bax onu? O həyatı neynirdi? Onun nəyinə lazım idi ki, o başqası ilə də bir üç uşağı bir tərəfə çıxarda bilməyir. Özünə bir gün ağlaya bilməyir. Dört. Oturuşa bax, Almaz xanım da oturuşa bax. Dəhşət. Almaz da öyle, brilliantdır. Səni hara aparır? Mikrofon. Nə deyir? Səni deyir, dur, aparıram, Saratovda səni görünətər saxlayacaq. Səni Saratov aparındı. Mən də dedim, mən neyirəm sənə? O, deyir, arvadın yanına. Deyir, mən tuturam mikrofonu. Necə yəni? Sizi Saratovda aparırdı. Saratov aparırdı, dedim, mən xoş gedəm, xanım, mən öldürəm. Hə, bağlayın, hə. Elə biləz inamsızlıq və elə biləm ki, Bulqeyiz oturmuş şey oldu. Yox, bir dəqiqədən, ay Elnura xanım, sən nə danışırsan? Qadını almaz xanım, indi də bunu aparıb, bundan pul qazanacaq idi. Siz nə danışırsınız?
Kimin yanında aparırdı? Deyin kadını. Ne oturacaktı ikisinden biri? Diyen, diyen. Gidip yol kireni veririm, ondan sonra eynini alalım, başını alalım, harici biletini düzeldirim. Ben daha dedim, hoş geldin bakalım ben ömrüleri. Ben verişiyim, ne danışırsam, ben nereye gittim ha? Gitmedin. Bu, bunun özüne bileti ben alıp aparmışım. Seni hansı pulla aparacaktı? Bilmiyorum. Onun taksi pullarını ben verip getirmişim. Yol pulunu ben verip getirmişim. Bu adam, bu kadın seni hansı pulla, yakın onu da ben pulumdan aparacağım. Değil mi? Hoş geldin hanım, bak yalan değilim değilsin. O da yol pulu tapabilmirdi. Yok, onun yol pulu yokuymuş. Ben bu arada bir dakika döneceğim. Ben bu arada qeyd edeyim. Beşinci gün bir hanım var idi burada. Hatırlayırsınız da Mahmut, Mahmut Bilir'in yanına göndermeliydim. Bir dana onun sujeti var, izleyek. Dehşet Almaz hanım bu kadını da para. Mən İsmailova Məhəbbət İsaq qızı. 1989-cu ildə mən Gədəbə rayonunun Söytülü kəndində anadan olmuşam. Bacım ruhu xəstə olduğuna görə uşaqlıqdan elə mən baxmışım ona. Həmişə özüm nətər, hamıya qayğı göstərmişim, amma o qayğıyı mən görməmişim. Heç bir vaxtı üzüm gülmüyüb. Xoşbəxtlik nədir, onu bilməmişəm. Altıncı ildə Hüseynov Xəqani ilə ailə həyatı qurdum ki, bəlkə xoşbəxt həyatım ola. O da olmadı. Gedən bir günlə əziyyət orada da çəkdim. 2 ildən sonra mənim ən xoşbəxt həyat oldu ki, bircə dənə evladım oldu. Uşağımı dünyaya gətirəndən sonra bədbəxtçilik baş verdi. Həkimlər mənə dedi ki, sən də yeriyə bilməyəcəksin. O uşağı mən qucağıma alıb, ana laylası nədir, mən onu çalanmadım ona. Gecələr. Əlimə görə yoldaşım tərk elədi məni, dedi, mən sana baxa bilməyəcəm. Nərə atdı getdi də, heç bir ay dedilər, çəkmədi, evləndi. On üç ildə hər həkimə getdim, hamısı dedi ki, sən yeriməyəcəksin, ümidimi üzməmişim, həyat davam edir. Tək-tənha bir qadın kimi, qızımı saxladım, boya başa çatdırdım. İndi də bu yekələnib qızım bana baxıyor. Məktəbdə valideynlər iclası olur. Mənim qızıma deyir ki, sən də gəl. Mən nə qədər eləyirəm ki, çək salıram ki, getməyə gedə bilmirəm. Mənim qızım evə gələndə deyim, amma aynadan bağıram pəncərədən ki, mənim də mamam gələcək. Bağıram, gəlmirsən deyib, boynumu püküb deyib, yolumu gözləyirim deyib. Son ümidim Xoşqədəm xanımadır. O mənə bəlkə kömək eləyəcək, o məni yerdəcək, o məni uşağıma yəni qaytaracaq. Ma bu qızınızın gördünüz həyat hekayəsini izlədiniz. Nə yaxşı ki, bizim ləyaqətli, vicdanlı, belə deyək də, öz işini reklam yox, amma insanlara sevgi ilə yardım etmək istəyən Gülşən xanım kimi, Bəhruz doktor kimi doktorlarımız var. Bax, o doktorlardan biri də Türkiyənin ən məşhur ortoped travmatoloqu, Azərbaycanın bir nömrəli ortopedi, kökücəyirə üzrə mütəxəssisi Mahmud Bilirdi. Hocamız hal-hazırda, bax, gördüyünüz bu xanımı əməliyyata alıbdır. Gəlin bir Mahmud hocamızı alqışlayaq. Ona təşəkkür eləyək. Çox ağır bir əməliyyatdır hal-hazırda. Çox ağır bir, saatlardır ki, bu əməliyyat başlayıbdır və saatlardır ki, bu qızımızın əməliyyatını həyata keçirir. Mahmud bəy, sizi mən qucaqlayıram, öpürəm. Çox təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Çok iyi oldu artık, bitmek üzere ameliyatı. Tam istediğimiz gibi stabil halde. Şimdi kapatmaya geçtik. Her şey yolunda, gayet de uğurlu oldu.
yarın kendini iyi hissederse inşallah yürüteceğiz yarın. Yarın yürüyecek yani deyirsiniz. Siz ay benim. İnşallah, inşallah. Deyirəm ki, ben Mahmud Bey, elə belə bir nömrə demirəm ha sizə. Siz həqiqətən nömrə birsiniz və bunu işinizlə göstərirsiniz. Siz yeriyə bilməyən onlarla insanı yeridirsiniz. Siz nə bilim, yəni o serebral iflicli xəstələr gəlir, budunda, çanağında problemi olanlar gəlir. Siz o necə o endoprotez əməliyyatlarını edirsiniz? Siz elimizdən gəldiyincə yapıyoruz. Valla bravo sizə. Əməliyyat neçə saat davam etdi Mahmud Bey? Ameliyat yaklaşık 2 saat oldu. Bitti zaten. Bitirdik. 2 saat. Kapatıyoruz. Bir yarım saat kadar bir işimiz var. Yani biz indi yəqin ki bu cür xəstəliyi olanlar da izləyir. Onlara nəsə demək istərdiniz mi? Yani gecikmədən əməliyyata gəlsinlər. Evet. Bəli, buyurun. Evet, evet, evet. Bu hasta çok ileri derecede hareket kısıtlığı vardı. Bayağı bir ki artık rahat rahat hareket edebilecek seviyeye geldi zaten. Çok ağrılıydı, çok eziyet çekiyordu otururken, kalkarken, yürürken. Şimdi bu hasta çok rahat edecek iyileşmeyi tamamladıktan sonra. Bu tür hastalar da bu kadar geciktirmesinler, başka fesatlara yol açabiliyor. Mesela hansı fesatlara? Bel problemleri, diğer taraftaki problemler. Aha. İleri derecede artroz olduğu zaman bu çanak oynaklarında ileride kıkırdak yayılması, but başı çanaktan içeri doğru gidebiliyor. Onun için çok beklememek lazım. Yani ameliyat aşamasına gelen hastalar kendine eziyet etmesin. Gayet uğurlu bir şekilde bu işler yapılabiliyor. Hayat konforunu ağrısı bir şekilde arttıran son derece başarılı ameliyatlar bunlar. Çok geciktirmemek lazım. Çok teşekkür ederim doktorum. Minnettarım size ve bu arada ben qeyd edeyim ki Mahmud Bilir Türkiye'nin en meşhur ortoped travmatoloğu da tamaşaçılar. Alqışlayaq Mahmud Bilir'i ve 050-994-98-90 tekrar ederim 050-994-98-90 əlaqe nömrəsidir ve özdeki onun için əməliyyat için müraciət edenlere əməliyyatlarda xüsusi endirimler var ve bu aksiyalarda iştirak etsinler. Sizi salamlayıb və sonra da deyirəm sağ olun. Sağ olun, təşəkkür edirəm. Və mən sponsorlarımıza təşəkkür edəcəm. Batı Göz Klinikasına təşəkkür edirəm. Əziz tamaşaçılar, qeyd edeyim ki, dünyada ən son, Azərbaycanda ən son texnologiya olaraq qəbul edilən, deməli, Relax Smile üsulu ilə eynəkdən azad olma əməliyyatı yalnız və yalnız Batı Göz Klinikasında həyata keçirilir. Bunu hər kəs bilsin. Və sizin də tanıdığınız bir çox tanınmış doktorların müəllimləri Batı Gözdədir. Türkiyənin ən məşhur professorları, gözünüzü məhz Batı Gözə, həmən professorlara etibar edə bilərsiniz. Eczimer əməliyyatlarından tutmuş göz dibi əməliyyatlar, xəstəliklər əməliyyatı, mirvari suyu, katarakta, çəf gözlülük, yəni bütün əməliyyatlarınızı Türkiyənin ən məşhur professorlarına həvalə edin və 012-310-40-33, 070-310-40-73 əlaqə nömrələridir. Xüsusi sponsorumuza təşəkkür edim, Medera Hospitalına. Qeyd edeyim ki, ortoped uzman doktor Gürkan Eryenilməz tərəfindən bütün travmatoloji əməliyyatlar, o cümlədən çiyin, bu deməli, diz sümünün qəlpəli sınıqlarının əməliyyatı, bu çanaq çiyin, diz oynaq protezləri həyata keçirilir, əməliyyatları həyata keçirir. 055-455-0303 əlaqə nömrəsidir. İlğıma təşəkkür edirəm. Ən keyfiyyətli ədviyyatlar məhz İlğımdadır. Xam mal şəklində ölkəmizə gətirilir, üyüdülür. Aytən Əliyevaya kök hüceyri üzrə mütəxəssisə təşəkkür edirəm. Bir diz oynağına kök hüceyri edənə ikinci diz oynağı hədiyə olunur. 050-677-00-26 Slippers uşaq bezlərinə təşəkkür edirəm. Qeyd edeyim ki, Slippers yazmayıblar deyəsən bura məlumatları. Slippers uşaq bezləri qeyd edeyim ki, 12 saat uşağınızın dərisini quru saxlayır və bir deməli Şahin onu qeyd etməyib. Uzman uroloq, androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Uroloji, androloji problemlərinizlə bağlı 055-694-40-50-yə zəng edə bilərsiniz. Zob doktorumuz, endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Bütün zob
hüquq problemlərinizlə bağlı müraciət edin. Fevralın 26-sı Gəncədə, 27-si Qəbələdə olacaq. 050-603-8182 əlaqə nömrəsidir. Aytən Sonsuz Mərkəzinə təşəkkür edirəm. 10 il, 20 il, 30 il uşağınız olmursa, siz Aytən Sonsuz Mərkəzinə müraciət edə bilərsiniz. 050-455-8282 əlaqə nömrəsidir. Və Gülşən Dikmənə təşəkkür edək. Oftalmoloqumuz burada studiyamızdadır. 055-350-55-77. Nevroloqumuz Jailə xanım Qarayevaya təşəkkür edək. 050-363-10-02 və alqoloqumuz doktor Bəhruz Məmmədova təşəkkür edək. 077-376-85-00. Yəni, belə. Anacan, Almaz xanım sizə aparsaydı, mən nə inəyəcəydim? Aman Allahım. Mikrofonu götür görmək. Görəsən bu qadını ora aparıb neyin? Özünün evi yox, eşiyi yox, o kiradan o kiraya qaçır, bu kiradan bu kiraya qaçır. Hə, pensiyası Rusiya vətəndaşı eləyəcəkdi. Ooo, dəyişə. Oturmuşduq deyə orada köldə. Hə. Bu qadın da böyrümdür. Deyə, o şıqışan apadı böyrümdə deyilə. Hə. Dedi ki, bunun yanında ne var ki, dur seni aparacağım, eli yaxşı giyindirəcəm, keçindirəcəm. Dedim mi, yo, mən xoş gedəm xanım, siz gələt eləyərəm, mən xoş gedəm xanım, cındır da versə, onu aparıb giyinəcəm mən. Mal lazım deyə sənin hissadan. Xoş gedəm xanım, həyətdə ma dedi ki, dur gedək, dedim ki, yo, mən heç arı gedək. Bir dəqiqə gəl indi keçək sənin məsələnə. Öz övladınız yoxdur mu? Yox. Olmadı da? Yox, öz övladım yoxdur. Götürdüm bacının oğlunu. Bacımın oğlunu götürmüşəm, o da anası ölübdür, xoş gedəb qalım, oğlan yaxın şəhətdir. Allah, hürəyim ağır sizə. Xoş gedəb qalım, mən elə deyir. Xoş gedəb qalım. Sağ qurbanım. Allah eləməsin, anacan. Mar, yenə bir dəyər. Gözəl ailəsən, qalmışım bir üzərdə. Sığınacağa yerləşmək istərdim. Evimdə var, xoş edəm, xanım. Sığınacağa, sığınacağa da gedə demək, xoş edəm, xanım. Məni... Bir dək. Bilqeyiz xanımı izləmişdin mi burada? Mənim üstümə necə hücum çəkdi. Onu xatırlayırsan burada, onu da oğlundan, gəlinindən şikayət idi. Bəli. Hə, Elnurə xanım deyir, onu oxşuyursan. Xoş gedim xanım, inanırsan mən elə deyir, tüpürür üzümə. Mən sabah kimi götürüm, ay xoş gedim xanım. Sabah da onun gəlini ona elə eləyəcəkdir, rahat ol. Bir qocanı incidən, bir yaşlını incidən, bir uşağı incidən, bir dilsiz, ağızsız heyvanı incidən insanlar. Beş yaşın, altı yaşında uşağı yalvarır ki, Edeliyanı, nənəmi döyümə. Ondan da belə, mən elə döyür, ay qızım, elə döyür. Yazığı da gəlmir. Bəs məni... Onu bilir, neynəsən, ay bala, o da bir-iki dəfə... Xala, sən nə danışırsın? Neyləsin? Döydü bir dəfə. Onu necə tərbiyə eləmirsən? Ona necə çörək vermirsən? Onu necə böyütmüsən? Ağ bir çəhli yeriyə bilməmirsən də sən? Əgər bizim analarımız, dədələrimiz, babalarımız hansı universiteti bitirmişdi? Bir kəndə, bir ilə, bir obi ağ bir çəhliyi və axsaqqallıq elidir. Evini idarəyə bilməyən adam, evini, ailəsini... Gəlib burada, ağbırçək sənsiniz, sən idar. Xoş gedəm xanım, mənə köməklə məni gəlinim döyür. O dərəcəyə niyə çatdırırsınız bunu? Niyə edirsiniz bunu? Mənə bunlar inandırıcı gəlmir, bilirsiniz necə? Bura ağbırçək... Mən yalan deyirəm, qonşularım var. Ailəsinin problemi, ailə problemi, məhşət problemi. Yalan deyirəm, doğru deyirəm. Məhşət problemlərinizi bura gətirməyin. Xoş gedəm xanım, bak gətirdi, natiqin. İşini neçə illərdir ailəsi tərəfdən öldürülmüş, bacanağı öldürmüşdü də, illərdir onun üstündə idi. Nə qədər itkinlər var, nə qədər axtarılana bugün Şəbnəmin, bunu kimi güclərlə, biz bu hadisələri mən şahidi olmuşam bir ekspert kimi. Amma bu günlərin bir ağbırçək, bir ağbırçək ana biz səndən öyrənməliyik.
Ama gelip burada deyende ki, ben gelinim döydü. Bu, ben yaxşı karşılamıram. Necə ola bilər ki, ağbırçıya gelin döysün? Demek ki, yaxşı oğul böyütməmsən. Tərbiyəli evlat böyütməmsən. Sən də xoş gəldim xanım. Onu mən böyütmüşəm ki, mənim evladım yoxdur, götürmüşəm, saxlamışam, ay bala. İndi də uşaq yaxşı deyil. Qız pişti, qız. Xoş gəldim xanım. Mən öldürür. Burada 10 milyon xalq eşitmədi bunu. Oğlu eşidə bilmədi. Yaxşısı bunu biz qarşı tərəfdə dinləyək. Qeydiyyatda olduğu ərazi üzrə polis də baxır. Xanım, yəqin ki, ən yaxın vaxtda sahə müvəkkili də maraqlanır. İnanmıram ki, bu vaxta kimi sahə müvəkkili xanımın evi ilə maraqlanmasın. Normalda belə evlər problemli ailələr kimi qeydiyyata düşür. Sahə müvəkkilinin qeydiyyatında olurlar. Polisə şikayət eləmişsiniz mi? Necə də beləmişəm, xoş gəlin. Necə? Dedim də Bilqeyisin bacısıdır. Çünki mən bu verilişdə... Ayo, bu Bilqeyis nənə kimidir? Bu... Bilqeyis nənə kimdir? Burada bir... Burada bir dənə də nənə vardı sizin kimi. O da gəlindən şikayətçi idi. Xoş gəlin xanım, vicdanım haqqı. Bax, mən sənə inanıram, anacan. Qonşuları da baxır, bəlkə də zəng gelir. Mən sizə inanıram. Qonşulardan... Mən inanıram, qoy görün bir oğlunla. Deməli, istəyirsən ki, oğlunla gəlinin o evdən çıxsın, hə? Hə, o çıxsın. Dərd evdədir. Oğlum çıxmasa, mən gəlin istəmirəm, mənim yanımda qalan. Gəlindən ayrılsın, bəs onun da uşaqları var. Ayrılmasın. Nə ayrılmasın, mənim yanımda olmasınlar, geçsinlər kirədə qalsınlar. Ha. Xoş gəldim xanım, ayrı təsərrüfat eləmişəm. Valla məsələ ev dərdidir, ev xoş gəldim xanım. Adı? Ev kimin adın ev, adı? Ananın adın adı. Əgər ananın adın adısa, övladları orada, deyək ki, bilmirəm indi oğlu dediyini, bəlisə, faktiki oğlu kimi qəbul edib, formal olaraq övladlığa götürməyibsə, oğlunun orada heç bir payı yoxsa, çox rahatlıqla məhkəməyə müraciət edib, evdən çıxarda bilər. Yəni, deyirsiniz ki, bircə dəqiqə sakitçilik yaradın. Deyirsiniz ki, çıxsın evdən. Çıxsın, xoş gəldim xanım. Oğlunun geçin. Adı nədir? Yaşar. Qızın adı nədir, gəlinin? Göyçək. Göyçək, bizə baxırsan, bizimlə əlaqə qur. Reklamlardır, hə? Reklamlara ayrılaq, reklamlara ayrılaq. 14 il əvvəl baş verən cinayət. Burada ən əsası böyük bir cinayət işi var. Ana başqasının sənədi ilə uşaq dünyaya gətirdi. Mənim həyatım yoxdur da sonra. Hər kimisi tutacaqlar. 14 yaşlı yeganənin həyatı paramparça oldu. Məzlumları tapmışsınız, onları əzirsiniz. Onun buna ixtiyarı yoxdur. Xoşqədəm Hidayət qızı Saratovda kiminlə görüşdü? Hidayət xanım uşağı götürüb gəlmişdim bizə. 15 dəqiqə keçməli məni polislər gördü. Elə dünən o gecədən Almaz xanım yoxdur. Birazdan səni axtarıram da. Deyliyə xanım, deyir zamanında yaman qızıllar satmışsan. Ha. İndi bir dənə hanı mikrofon götür görüm. Mikrofonu ver, nəsə demək istəyirdi. Hə, de. Lan bütün Azərbaycan xalqından, bütün Rusiyada yaşayan, Azərbaycanda yaşayan bütün millətimdən yalvarıram, xahiş edirəm ki, mənim uşağıma köməkdarlıq eləsinlər. Mənim uşağım ölməsin. İki uşağı var, yaşasın. İnşallah kömək edəcəkdilər. Bank hesabı görünür, gedir və bizim əməkdaşlarımız da tez-tez ikili ekranlarda bank hesabını qoyaq qotazın. Ağır vəziyyətdədir. Ölümlə yaşam arasında böyük bir mübarizəsi var. İnşallah Rəbbim onu bu mübarizədən sağ-salamat çıxardacaq, o balalarına qovuşacaq. Hətta təhsil alacaq Qotaz, mən ona söz vermişəm. Balalarına təhsil aldıracaq, Rəbbim o günü bizə göstərəcək. Ona görə hər birinizdən rica edirəm, mənim Qotaz qızıma, bu gözəl qızımıza, adı da gözəldir, ha, Qotaz. Necə? Onu da bir seçim eləsinlər ki, gələcəkdə, valla bu qədər, belə bu nə adlı, o qədər gözəl göçü adları var ki, o qədər Azərbaycanın gözəl, bizim özümüzün, mən ona da yana, pis baxıram. Uşaqlara ad verirlər, Qotaz nədir? Sən Allah, Qotaz da ad olar. Xanım verin, göyçək verin, nə bilim, o qədər gözəl adlarımız var ki. Mənim atam qoyub öz anasının adıdır. İndi neyini, öldürəkmi? Nədir?
Yox, indi o başqa məsələdir. O Adnan onun həyat tərzi üstə düşməmək. Amma bu adam adını bax mən öz səhifəmdə paylaşdım ki, Qotaza kömək elin. Hamı mənə yazır ki, Nura xanım onun adı Qotazdır. Ay Nuri xanım, indi nə edəyəm? Mənim də adım Xoş Qədəmdir. Heç adımı da çox bəyənmirəm. Çox gözəl adı, Xoş Qədəm. Qədəmini səmişə xoş olur. Vallahi mən bəyənmirəm adımı. Müəllimlər məni biabr edirdi. Soyadım, adım, ikisi də o qədər uzun idi ki, Xoş Qədəm Baxşəriyeva Hidayət qızı. Jurnalda ikinci tərəfə keçirdi. Xoş Qədəm xanım çox gözəl addır, vallahi. Amma da belə adlar olmasın da. Mən bu yaxınlarda eşitdim traktor, kombayn, nə bilim qotaz. Bunlar nə adlardır? Bax bunlar nə adlardır? Gəlin indi onu qoyaq kənara. Biz bu da lazımdır. Bu da insanlara maarifləndirək ki, ay bala övladlarınıza ad qoyanda düşünün. Düşünün. Amma indi hər birinizdən rica edirəm. Bu gözəl qızımıza, balamıza yardım edək. Bank hesabını nə qədər? 6000-dən artıq 6000-dən yuxarı pul yığılıbdı. Hə, 6200 manat. 6200 manat var artıq deməli kartda. İndi görək verilişin sonuna nə qədər olacaqdı. Hər birinizdən rica edirik. Kimin gücü nəyə çatırsa bu gənc anaya kömək edək. Sizin köməyinizə ehtiyacı var. Və xanım, mən sizə bir şey deyəcəyəm. Bu liftdə bacısı öldürülən xanım, sizin adınız nədir? Natella. Nə gözəl adınız var, Natella xanım. Bu məsələ ilə bağlı indi bizə zənglər gəlir. Yəqin ki, yaxın günlərdə mən Moskvaya gedəcəm. Mikrofonu götür. Meydi qarşılamışam, ancaq mənim bacım Ramella oradadır. O hər şeyi danışar, qəbul da eləyər, hər şeyi eləyər. Moskvada deməli oğlanın adını yazdınızmı? Məmmədov Ramil Səfəddinoğlu. Diqqətlə baxın bu şəkilə, əziz tamaşaçılar, xüsusilə də Moskvada, Rusiyada yaşayanlar. Əgər biz şəkili verək dostlar, şəkili, şəkili, birbaşa şəkilə keçin. Bu şəkilə diqqətlə baxın. Xoş Qədəm xanım. Mən bura çoxu atama görə gəlmişəm. Çünki 77 yaşlı atamın iki gözləri Məmmədov kördür. Məmmədov Ramil Safəddin oğlu. O deyir ki, mən ölməmişdən qabaq birinci görümdə görüm ki, balamı nəyə görə öndürüb? Bir dənə o sualı verim ki ona. Balamı nəyə görə öndürdün? Bacımı niyə öndürdün? Pis idi, pencəyivi götürüb gedəydin. Düzdür, pis idi, pencəyini götürüb. Pis idi, öndürdün. Bəlkə bir yolu var idi. Göy, bacım orada yaşayırdı. Gedib deyirdin ki, bacım belə idi. Mən bunu öndürdüm. Bu silahım təslim olsaydın, eybin də desəydin, valla sənə 3 il də bəlkə iş verməz idilər. Yəni, turma verməzdilər də. Yəni, bir şey deyirdin. Öndürüb qaçdı. Mənim atam heç bilmir onu bıçaq ilə öndürüb. Bəlkə ayrılmaq istəyib. Xeyr. Yəni. Demişik ki, divara çırpıb başını, başı sirkələnib ölüb. O, uşaqlar bu kanalı siliblər ki, papa televizorda birdən görməsə də çox baxır, eşitməsin. İndi siliblər ki, bizə baxmasın. Papa eşitməsin, amma qohumlarım hamı izləyir, bir dənə papa eşitməsin ki, onun bu başının burasını belənsək. Bu məsələ ilə bağlı indi bizə bir zəng gəldi. Yəqin ki, indi zaman çox qısıtlıdır. Mənim səfərlərim var, günəşin məsələsi ilə bağlıdır. Ondan sonra Narinskidə iki uşağı aparılan... Sonra bizim Gürcüstanda qızımızın uşaqları əlindən alınıbdı. Türkiyədə Leyla, vay, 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 Leyla. Sonra Xudatdan o ölüm Şabrandan gələnlər var burada. Valla görün nə qədər işlər var. Bunları necə çatdıracam özüm də bilmirəm. Həqiqətən özüm də bilmirəm və böyük bir mücadiləmiz də Almaz xanımla başlayacaqdır. Ona görə mən yaxın günlərdə Moskvaya gedəcəm bu məsələ ilə bağlı və bizim artıq əməkdaşlarımız bununla bağlı bir araşdırmaya başlayıblar. Rusiyada yaşayanlar şəxslərə də deyirəm ki, bax bu şəkili hər biriniz çəkin, telefonunuzda saxlayın. Məmmədov Ramil Safəddinoğlu, bax bu şəxs axtarılır. Bu öz həyat yoldaşını liftdə uşaqlarının gözü önündə qətlə yetirən bir vicdanını itirmiş məxluqdur. Mən qeyd edeyim ki, əziz tamaşaçılar, bizim aksiyalarımız davam eləyir. Bax elə Batı Göz Klinikasında bizim aksiyalarımız davam eləyir və bir daha elan edirəm. Qoyun bütün tamaşaçılar bilsin ki, sizin tanıdığınız doktorların müəllimləri gəlibdir. Onlar Batı Göz Klinikasında fəaliyyət göstərirlər. Türkiyənin ən məşhur professorları. Professor adını da bilirsiniz də, harada alıbdılar. Amerika kimi ölkələrdə professor adı ilə gəlibdilər. İndi professor adı da almaq, nə bilim.
çətindir orada. Çox çətindir. Əlbəttə, amma asan yoldan alanlar da var. Hə, neysə də, neysə deyim ki, göz müayinəsi mart ayının sonuna qədər sadəcə 25 manatdır. Batı Göz Klinikasında bu aksiyalarda iştirak eləyin və qeyd eləyim ki, Türkiyənin ən məşhur professorları sizi qarşılayır. 012-310-40-33, 070-310-40-73 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzində aksiyalarımız gedir. Ailələrinizdə problem varsa, yola getmirsinizsə, boşanmaq istəyirsinizsə, övladlarınız pis vərdişlərin qurbanıdırsa, uşaqlarınızda kəkələmə, nitqində problem, yaddaşında problem, yemək fobiyası, hiperaktivlik, autizmdən əziyyət çəkirlərsə, gedə biləcəyiniz bu ölkədə tək psixologiya mərkəzi, nömrə bir psixologiya mərkəzidir. Niyə? Çünki Türkiyədən təhsil alıb gələn türk psixoloqlar və dünyanın müxtəlif ölkələrində çalışıb gələn psixoloqlarımız fəaliyyət göstərir. 051-563-0147 əlaqə nömrəsidir. O cümlədən nevroloqumuz Jalə xanım Qarayevanın mərkəzində aksiyalarımız davam edir. 053-363-1002. Bu aksiyalarda iştirak eləyin. Çünki hər şey sizin üçündür, əziz tamaşaçılar. Keçəyindi. Oğlundan, gəlinindən hələ xəbər yoxdur. Mən istəyirəm Saratova. Biraz Almaz xanıma keçək. Xatırlatmalarımız varmı? Həh, yaxşı-yaxşı. Ayrılın, ayrılın. 14 il əvvəl baş verən cinayət. Burada ən əsası böyük bir cinayət işi var. Ana başqasının sənədi ilə uşaq dünyaya gətirdi. Mənim həyatım yoxdur mən sonra. Hər kimisi tutacaqlar. 14 yaşlı yeganənin həyatı paramparça oldu. Məzlumları tapmışsınız, onları əzirsiniz. Onun buna ixtiyarı yoxdur. Xoşqədəm Hidayət qızı Saratovda kiminlə görüşdü? Hidayət xanım, uşağı götürüb gəlmişdi bizə. 15 dəqiqə keçməli məni polislər gördü. Elə dünən o gecədən Almaz xanım yoxdur. Birazdan səni axtarıram da. Gözü oradadır, Saratovda. Almaz xanım, o məşhur biznes qadını. Düşdün, elə orada da canın tapsın. Canın alsın Allah. Pis bundan arvaddır. Ay ana, qarğış eləmə, bəddui eləmə. Yox, yox, ona mən o gün xalxın uşağını aparıbdır. Heylə eləyibdir. O beş yətərə qədər mənim yanımda yatmıyor o qadın. Can, ağlama Südabə, ağlama can bacı. İnşallah Südabə. Gün doğmadan nələr doğar. Elvin də deyirdi ki, burdan Xoşqədəm gəlib məzarı köçürtsə, mən yoxam. Gördün, deməli bu həyatda hər şey baş verir. Ümid və inam, bunlar heç vaxt ölməyəcəkdir. Yıxılsanız da inanın ki, qalxacaqsınız və siz qalib olacaqsınız. Heç vaxt pəs etmək olmaz. Kimi axtarırsan, qızım? Mən uşağını axtarıram. Qardaşımızın uşağını. Harada axtarırsınız? Xoşqədəm xanım, deyirlər ki, o Bakıda qalır. Qadın bizdən əlaqəmizi, qardaşım 2014-cü ildə avtoqəza oldu. Onu tutuldu, o səhmədə oldu deyə uşağı nə görüş aparmırdı, nə də ki, bizə görsətmirdi. Bir-iki dəfə gəlirdi. Bunların rəsmi nigahı var idi? Yox, yox idi, xoşqədəm xanım. Qeyri-rəsmi görüşdüyü xanımıydı? Yox, yox, qeyri-rəsmi yox, bizim xəbərimiz oldu. Yəni, belə qaçmışdı, belə qız özü deyə orada, yəni anasının xəbəri var. Yəni, rəsmi nigah yox idi? Yox, yox, yox idi. Yəni, sadəcə bərabər yaşadığı bir qadınla övladı oldu. Qadının adı, soyadı nə idi? Quliyeva Milanə Etibar qızı. Quliyeva Milanə Etibar qızı. Bəs uşağın adı nə idi? Uşağın atasının familiyasını da bilmiyim, Xoşqədəm xanım. Öz familiyasını daşıyır. Aha, uşaq Quliyeva Həmzə İlkin oğlu. Quliyev Həmzə İlkin oğlu. Bəli. Neçə yaşı olar indi? Xoşqədəm xanım, 2014-cü ildə uşağı mən 6 ayında görmüşəm. Aha. Ondan sonra indi, hər şeyimi, bibi kimi öz köməkliyimi etmişəm. 6 oradan neçə olur? Neçə? Yox, 6 yaşı var, birinci sinifə deyilə gedir, amma... Harada yaşayır, hansı tərəfdə? Yox, qızın nömrəsini üzr istəyirəm, səhifələrin birində, İnstagramda hicama deyirlər, belə bir şey, ki, onunla məşğuldur, belə. Oradan mən elə... Hicama nədir? Elə işinə məşğuldur, İnstagram səhifəsindən... Şahiddir belə şeyləri, mən harada bilirəm? Xoşqədəm xanım, oradan götürmüşəm, elə bir adi insan kimi yazmışam, qorxuram ki, deyəm mən qardaşım şahını belə də görmək istəyirəm.
Gelinizin adını soyadını bir de deyin. Guliyeva Milane Etibar kızı. Anasının adı Mehriban'dı. Guliyeva Milane Etibar kızı anasının adı nedir? Mehriban'dı anasının Mehriban. Adı. Mehriban. Aha, bəli. Mehriban. Bahçı da qalırlar ama bilmirəm. Şu adı Həmzə. Həmzə. Bəli, bəli. 2014-cü il təvəllüddü, bəli. Guliyev. Həmzə ilkin oğlu. İndi hardasa 7 yaşı var. 7-8 yaşı var. Bəli, bəli. Xoş gəlin xanım. Bəlkə də baxıb bizə indi zəng eləyəcəkdi. Nə bilirik biz? Xoş gəlin xanım. Mən o gəlinlə narahatçılıq eləmirəm. Nə bir şey. Sadəcə qardaşım avariya düşübdü. Gözünü də itirib, qolu da işləmir. İstəyirəm görürsün. Ağlama, ağlama. İnşallah. İnşallah o sənə baxacaqdı. Bəlkə də kömək eləyəcək. Hazret elədi bizə şey firma şeyləri verdi bizi. Hə, düzəltdi. Hə, düzəltdilər başım gözüm. Heydər Əliyev fonduna şəxsən Mehriban xanıma təşəkkür edirik ki bu minnətdaram bəli. Köməksiz, imkansız ailələrin ümid yeridir. İnam yeridir, sevgi yeridir. Alqışlayaq Mehriban xanım. Bu yaxşılıqlar, bu xeyirxahlıqlar Rəbbim onları unutmasın. Çünki həqiqətən sizdən çox xahiş edirəm. Nə olar? Qardaşım da günahsız yerdə orada yatır. Ona mən qarışa bilmərəm, çünki məhkəmədir, qətnaməsi var, mən bu işlərə qarışmıram. Amma axtarış deyirsənsə, sənin yanında varam. İnşallah ki, taparıq. Başqa o qardaş da axtarırdı. Bir dəqiqə ver. Hər dəfə bu nənəni görəndə ürəyim ağrıyır. Gedəcəyəm, səbirli olun. Səbirli olun. Kim axtarırsınız? Oğlumu axtarırım. Oğlunu axtarırsın. Harada axtarırsın? Maxaçqalada. Maxaçqalada. Neçənci ildə gedib? Adı, soyadı? 2005-ci ildə gedib. Adı? 2018-ci ilə qədər əlaqəmiz olurdu. Adın, soyadındır? Cəfərov Azər Əkbəroğlu. Cəfərov Azər Əkbəroğlu. 2005-də gedib, 2018-ə qədər əlaqəm vardı. Əlaqəmiz olurdu. Nə işlə məşğul idi? Budur da oğlun, Cəfərov Azər Əkbəroğlu, Maxaçqalada itkin düşüb. Aha. O institut da qutarıb. Hı. Ayso, yaxşı işə də işləyirdi. Sonra başını götürdü, getdi. İki oğlu var, onun pusat biri məhkəmədə işləyir. Böyük oğlu. Biri gedəndə də ayrı vəzifədə işləyir. Vallahi. Gedəndə neçə yaşı var idi? Bu gedəndə mi? Hə. Hələ orta məktəb qurtarmamışdı bu gedəndə o, oğlu. Lazımdır bu bir atan axtarmaq? Hə? Mən özümə görə axtarıram. Elə sizə görə də lazım deyil. Vallahi. Atasına, ona çörək verən, ona həyat verən. Vallahi rus qızları gəlir, deyirəm, abala, nə inirsən sən bu dədəni axtarıb, heç üzünü də görməmsən, deyir, çünki mənə həyat verib. Çünki mənim bu həyatda varlığımda onun rolu var. Ya, bunu dərk etməyən övladlar lazım deyil axtarmaq. Gedib, çıxsın, geçsin. Əgər başına bir iş gəlməyibsə. Yox, hanım, mümkünsə, mənim özüm də təkəm Allah. Heç kəsin yoxdur? Yoxdur, yox. Var, nəvəm var, deyim, 22 nəvəm var, bir Bərdədə işləyir məhkəmədə. Həyat yoldaşınız? O birisi də Rəğuzunuzdən şəkər xəstəliyi var, həyat kəndə gedəstük. Həyat yoldaşınız durur mu? Yox, vəfat eləyir. Allah rəhmət eləsin. Allah canınızı. Bu gedəndən sonra mı oldu? Ha? Bu gedəndən, oğlun gedəndən sonra mı oldu? Keçən il. Keçən il. Oğul deyədə. Noyabrdə. Yox, gəlməyib. Cəfərov Azər Əkbəroğlu axtarılır. 2005-ci ildə Moskvaya gedib. 2018-ci ilə qədər əlaqələr olubdur. Mənə bir söz deyin, nə işlə məşğul olurdu Mahaçqalada? Mahaçqalada nə ilə məşğul olurdu? Ax hanım, Allah haqqı bilmirəm. Bilmədim. Dan içmə də bilmirsən. Nə işlə məşğul olurdu? Nə qayırdı, nə eləyirdi? Baxsın da tamaşaçılar, görən bilən varsa bizimlə əlaqə saxlasın. Anacan, deyəsən əsəbləşdin Elnurə xanıma. Hə. Dedim mənlə nə işim var? Elə demədim. Deyirəm, həməşə mənim tərəfimi tuturdu. İndi nə oldu? Hə. İndi elə tərəfimi tutmadı. Niyə görəsən? Nə bilim. Neynəmsən ona? Mən heç zad eləməmişəm, valla. Həməşə də... Mən sizə demirəm, mən həqiqəti deyirəm. Mən ağbirçəklərimizi, ailəsini qorumağa arz oluyuram. Ailəsinin sirrini, gəlininin, oğlunun... Neynəsin, döyüb öldürsünlər mi? Ay, Elnurə xanım, döyüb öldürsünlər mi bunu? Siz bilmirsiniz, Xoşqədəm xanım. Yalan mı danışır? Mən inanmıram ki, oğlun yanında gəlin onu döysün. Və deyir, oğlum bilmir.
Elnur Əxan. Akşam gelir oğlum. Eve çıkan kimi beni döyür. Neter çağır. Mikrofonu yakın tut anacan. Komşumdan sorur. Eğer yalan desem. Onda tüpürüm. Ay elə demə. Bilirsiniz bir şey deyim. Mən böyükləri ailənin eyiblərini örtən görmüşəm. Ailənin arxasında duran görmüşəm. Mən böyüklərimizi belə görmək istəyirəm. Mən böyüklərimizi 10 milyonu qarşına çıxdım. Ay Elnur Əxanım, bu yazıq nə edəsin indi? Oğlum məni evdən qovdu. Mən bunları istəmirəm. Ağbürçəklərimizi belə görmək istəmirəm. Ay Elnur Əxanım, bəs bu qadın nə edəsin? Bu yazıq qadın orada tutsun. Ay Xoşqədəm xanım, bunun nəslində, kökündə... Yox, nəslində, kökündə iki ağbürçək, aqsaqqal yoxdur mu? Bu ailənin problemini həll et. Verilişinə keçən illə yanına gəlmiş. Elə Xoşqədəm xanım yanına gəlməmişdən oğluna dəyərdin, oğluna tutmuşdur. Vətənim, bəs Şuşalıyam mən də. Yox, siz hansı bölgədən olursunuz, su olun, mənim qəlbimdə yeriniz var. Bura hamısı Xoşqədəmin yanına öz balası kimi, qızı kimi, bacısı kimi, rəfiqəsi kimi gəlir. Mən də sizin qızınızam. Yaxşı eləyib gəlmişsən. Xoşqədəminin yanına gəlməyib, hara gedəcəksən ki? Bəs hara gedim, ay qızım, döyür, öldürür məni. İnanırsan, nə tədəyəm, buna bax. Dişliyibə, görürüm. Onun dişləri qırılsın. İkimiz də inandırır. Dişləri sınsın. Heç yaxşı stomatolog da tapmasın. Amma mənim dediyim başqa şeydir. Mən ağbürçəklərimizi yanı belə görmək istəmirəm. Buyurun, buyurun. Düzü, başına dönüm, düzü. Əslində, xanımın anası, atası, yəni nənə baba ilə bağlı uşaq üçün görüş hüququ almaq olar məhkəmə qaydasında. Qanun buna icazə verir və orada da problemli bir şey yoxdur. Hansı o, qardaşının uşağını axtaran xanımla deyilsin. Hələ öncə bir xanım yoxdur ortalıqda. Tapılar, o Instagramda da. Tapılsın, tapılandan sonra Milana xanım bəlkə də bizə baxır. Çünki uşağın atası çox ağır vəziyyətdədir. Bəlkə də böyük bir savab olacaqdır ki, ata öz balası ilə görüşəcəkdir. Anacan, gəlinlə oğlun itib hələ, tapanmıram. Bura bax, görüm, Xoşqədəm xanım, əgər şey eləməsə də mənim evimdən çıxart, mən evimdə gedim, otururum. Yox, mən ev çıxardan deyil, evdən çıxarda bilmərəm, mən məhkəmə gərək geçsin, mən... Yəni, bunlar da deməli, hamı elə bilir ki, mənim bir sehirli çubuğum var, bir dənə belə fırlayacaq, hər şey həll olunacaq. Elə də o, elə dostlar, qanun var, qayda var. Mənim üçün həyatda Allahdır. Allahdan da sonra qanunlardır. Mən bu ikisindən qorxuram. Allahdan və qanunlardan qorxuram. Ona görə də bütün gördüyüm işlər hamısı Allaha, belə deyək, o Allahı unutmamaq şərti ilə, günah etməmək şərti ilə qanunlara tabi olaraqdır. Yəni, indi gözəl xanım, gözəl anam, gəlimi siz əcəb eləmsiniz, əlimdən gələni edəcəyəm sizin üçün. Lazım olacaq, məhkəməyə müraciət edəcəyik və ya sığınacağa yerləşdirəcəyik. Amma mənim ixtiyarım yoxdur, gedəm onların qolundan tutam atam dışarı. Bu mənim işim deyil. Bu mənim deyil. Bu məhkəmənin işidir inşallah. Aydındır, aydındır. Südabə xanım. Südabə xanım. Bu arada Qotaza hər kəsdən kömək etmək üçün müraciət edirəm. Elə eləyək ki, sabah el birliyi ilə bir böyük bir məbləğ yığılsın Qotaz üçün. Mən hər halda ümid edirəm. Südabə xanım, bilirsiniz ki, mən Saratovda bir araşdırma apardım. Siz Nəbi ilə bağlı hər şeyi doğru düzgün mü danışmışdınız? Xoşqədəm xanım, valla minnətəri... Yox, mənə Yahya denə... Yox, bir dəqiqə. Yalan. Yəni, onluq burada bir şey olmur. Yəni, düzünü bilmək istəyirsənsə yalan. Yalan danışmışdın, deyim. Bəli, yalan. Bu yazıq kişi. Mən də burada kişilərin əleyhinə döşəmişəm. Mən də... Bax, indi mən yazığı niyə günah sahibi eləyirsiniz? Valla, bəlkə başqaları qorxmur, amma mən Allahdan çox qorxuram. Haqqa girməyə çox qorxuram. Bilirəm, balalarım var, ailəm var. Mən haqqa girsəm, necə olacaqdı bu? Haqqıma girəcəklər, balalarımın qarşısına çıxar. Nə olar, sizdən xayiş edirəm. Bura gələrkən doğruları danışın. Çünki bilirsiniz ki, mən bunu efir üçün eləmirəm. Mən həqiqətən də bu verilişə can qoyuram. Canım və vicdanımla araşdırıram. Deməli, iki qadının ikisi də Almaz da Südabədə. Burada böyük bir yalan danışmaya samaşıçılar. Mən bunu Saratovdakı araşdırmalarım zamanı bildim. Yəni, yəqin ki, burada çox insan çox peşman olacaq dedikləri fikirlərinə görə.
Dəhşət sadəcə. Ona görə mən indi sağollaşacağım sizinlə. Və sabah görüşmək ümidi ilə deyib və sizə deyirəm ki, sevdiklərinizi qoruyun. İtirməmək üçün, itirdikdən sonra göz yaşı tökərək səni axtarıram deyib bu studiyaya gəlməmək üçün. Allah əmanət olun. Baş sponsor Batı Göz Klinikası. Xüsusi sponsor Medera Hospital. Sponsorlar: uzman urolog Bəxtiyar Hüseynov, nevropatolog Jalə Qarayeva, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetics Klinikası, Aytən Sonsuzluq Mərkəzi, oftalmoloq cərrah Gül.